Salam əziz dostlar, canlı yayımız başlayır. Bugün iki qonağımız var, çünki üç bucaq proqramıdır. İki qonağımızı sizə təqdim etməmişdən əvvəl. Orada like işarəsini tıklayın və bu like işarəsini tıklayanda bizim proqram yenə də sizdən başqa 10 nəfərin də önünə çıxacaq. Kanalımıza abunəsiz baxırsınızsa, canlı yayın zamanı abunə olsanız, təkrar edirəm ki, yenə də 10 nəfəri dəvət edəcəksiniz proqramımızı izləməyə. Məncə bugün önəmli və maraqlı proqramımız olacaq. Qonaqlarımız isə Müsavat Partiyası Başqanı Arif Bey Hacılı. Arif Bey, xoş gəlmişsiniz. Çox sağ olun, Kəmran Bey. Və sabiq Maliyyə Naziri Fikrət Bey Yusifov. Fikrət Bey, xoş gəlmişsiniz. Xoş gəlmiş. Baxın, biz indi təbii ki, bu proqram siyasi və iqtisadi qaya daşıyır, amma sabiq Maliyyə Naziri bir qonağımız olduğuna görə insanlarımızda belə stereotip var ki, Maliyyə Naziri qonağımızdır, sabiq Maliyyə Naziri qonağımızdırsa, biz hökmən ancaq iqtisadi məsələlərdən danışmalıyıq. Bu stereotipdir. Gəlin bu stereotipi birdən sındırmayaq. Stereotipləri birdən sındırmaq mümkün deyil. Birazdan siyasi məsələlərə də keçəcəyik. Gəlin elə iqtisadiyyatla başlayaq. İcazə verirsiniz, Arif Bey, iki sual elə Fikrət Bəyə verir. Fikrət Bey, baxın, bütün indi insanların verəcəyi sualı istəyirəm sizə yönəldim. Və sonra bir yerdə bunu müzakirə eləyək. Qiymətlər sürətlə artır. Mağazada və istənilən, təkcə mağaza deyib, apteklərdə, hara gedirsə qiymətlər. Məsəl üçün, mən dünən bir dərman almaq istəyirdim, aldım da dərman almaq istəyirdim, evdən təbii ki, yazdılar onu mənə. Sonra baxdım, gördüm ki, haradasa bir 5 ay bundan əvvəl də mənə WhatsApp-dan evdən o dərmanın adını yazıblar və həmən dərman aldım, 2 dəfə baxalaşım. 2 dəfə, yəni 5 ay bundan aldığımdan, o vaxtı 14 manat eləmişdi, indi isə haradasa 2 dəfə deyək, 36 manat elədi, 2 dəfədən də artıq bahalaşmışdı o. Amma dükanda da biz marketlərdə də bunu görürük. Üstəlik də iki məsələni sizə müzakirə eləyək. Bu bahalaşmanın nəticəsində deyəsən ortalıqda belə bir məsələ var ki, qazın limitini qaldırmaq. Qaldıra bilərlərmi o millət vəkilləri qaldırmalı yoxsa siz maliyyə naziri olmusunuz yoxsa bu da nazirliyə aiddir. Gəlin bunları bir yerdə müzakirə eləyək. O dediyiniz sonuncu sualın cavabı. Gəlin əvvəlcə elə ondan başlayaq. Gəlin sonundan başlayaq. O məsələnin həlli Tarix Şurasının səlahiyyətləri çərçivəsindədir. Yəni bugün bilirsiniz, bizdə Azərqaz şirkəti neft şirkətinin tərkibində bir struktur kimi fəaliyyət göstərir. Və demək, bu məsələ ilə bağlı neft şirkəti Tarix Şurasına müraciət edir. Təbii ki, müraciət edə bilə olmur. Onlar kifayət qədər çalışırlar ki, bunu əsaslandırsınlar və o şuranı inandırsınlar ki, doğrudan da bunun alternativ variantı yoxdur, qiymətlər qalxmalı. Yəni, o mexanizm belədir üzrədir. Ki, qaldı bütövlükdə veriləcək suallara, limitin qalxıb, bu limitin qaldırılıb-qaldırılmamasına mən hesab edirəm ki, ona lüzum yoxdur. Lüzum yoxdur. Yəni, bugün artıq bu limitin müəyyən edilməsi, cəmiyyətdə müəyyən qədər çətinliklər, insanların müəyyən təbəqəsində müəyyən qədər çətinliklər yaradır. Nəyə lüzum yoxdur? Yəni, limiti qaldırmaq üçün limit qalsın deyirsiniz? Yox, yəni, limitin mövcudluğu çətinliklər yaradır. Onu bir qədər də qaldırmaq məqsədə uyğun deyil və hesab edirəm ki, bu məsələ limitin artırılması istiqamətində bu qış mövsümü üçün baxılmayacaqdır. Mən bunun artırılmasına inanmıram. Yəni, bizdə çağırışlar var, mətbuatda yazır, müxtəlif sosial şəbəkələrdə bu barədə fikirlər səsləndirilir. Ancaq hesab edirəm ki, indi bu məsələ baxılmayacaqdır. Yəni, amma daha çox çağırış ondan ki, ümumiyyətlə limit götürülsün. Yəni, o potensial var. Baxın, məndən soruşsanız ki, bu limiti götürmək üçün potensial var mı? Var, o potensial var. Bax, buna baxmaq lazımdır. Buna baxmaq lazımdır, çünki resurslar var, rezervlər var. Yəni, bu işin başında dayanan Azərqaz şirkəti də, onun tabi olduğu neft şirkətinin özü də, o rezervlərin harada olduğunu çox yaxşı bilirlər. Mən bu barədə mətbuatda dəfələrlə yazmışam. Biz sadəcə olaraq o məhsulun maya dəyərini götürüb təhlil eləmək lazımdır. Onun elementlərini, yəni o qiymətin nələrdən formalaşdığını təhlil eləyəndən sonra siz Kamran Həsənli də iqtisadçı olmayaraq təklif verə bilərsiniz ki, bu xərcləri azaldın, ya da bu xərcləri bu tərkibdən çıxardın, qiymət gəlsin düşsün, misin, şərtli deyək də, 10 manatdan gəlsin düşsün 6 manata və yaxud da 7 manata. Bu rezervlər var. Mən hesab edəmiş bunlar. Var, amma deyəsən, ümid yoxdur. Rezerv var təbii ki, mən inanırım rezerv olmalı. Ümid yox deyəsən, limit elə yerində. Çünki limit tez bitirilir. Hamımızın evində o qaz var, hamımız o kombin işlədirik və limitin başlayan kimi gəlib çıxması hiss olunur və olduqca da büdcəmizə olduqca böyük ziyan vurur və böyük çətinliklər yaradır. Arif bəy, baxın, siz də Avropada tez-tez olursunuz. Və bizim də əlaqəmiz var, Avropada yaşayan həm vətənlərimiz də var, heç həm vətənlərimiz olmayanlar da var. Və bu qiymət artımı ilə orada heç bir problem yoxdur ki, bütün dünya, bəzən belə cavab verilər, bütün dünyada artır deyə. Orada qiymətlər artıq Azərbaycandakından daha aşağıdadır.
ve heç bir artmağı da nəzərə çarpmır. Ne için bizde böyle kıymetler? İndi monopoli falan biz bunu hemşe deyirik. Ama bu deyə-deyə də bu kıymetler, yani monopolistin de marağındadır mı bu kıymetler artısını? Yoxsa başka bir səbəbi var kıymetlerin belə artmasının? Tabii ki monopolistin marağındadır. Çünkü o, eğer bütövlükdə her hansı bir məhsul onun nəzarəti altındadırsa, və alıcının bu məhsulu başqa yerdən almaq imkanı yoxdursa, təbii ki, o qiymətlərin qaldırılmasında maraqlıdır. Təbii ki, dünyanın bir çox ölkələrində qiymət siyasətində müəyyən dəyişikliklər baş verir, qiymətlər qalxır, qiymətlərin qalxması ilə əlaqədar narazılıqlar olur, sonra qiymətlər endirilir və s. Amma məsələn, Azərbaycandakı qiymətləri qərb dövlətlərində olan qiymətlərlə eyniləşdirmək və müqayisə etmək ümumiyyətlə məsələyə yanlış yanaşmadır. Çünki onda ilk növbədə gəlirləri də müqayisə etmək lazımdır, maaşları da müqayisə etmək lazımdır. Əgər məsələn deyək ki, məsələn Hollandiyada ya İsveçdə hər hansı bir sahədə çalışan, deyək ki, müəllimin maaşı, həkimin maaşı Azərbaycanda olduğundan 10 dəfə, 15 dəfə, 20 dəfə çoxdursa, İsveçdə olan qiymətlər və Azərbaycanda olan qiymətlər arasında hətta 2 dəfə fərq varsa da belə, bu tamamilə Azərbaycanda vəziyyətin acınacaqlı olmasının göstəricisidir. Məsələn, hətta İsveçdə qiymətlər Azərbaycanın 2 dəfə artıq olsa, bu əmək haqlarının müqabilində belə bir nəticəyə gəlmək olar ki, Azərbaycanda hər hansı bir məhsulu əldə etmək üçün Azərbaycan vətəndaşı öz gəlirlərinin daha yüksək faizini, yəni 5 dəfə, 6 dəfə, 10 dəfə yüksək faizini həmin məhsul üçün ödəməlidir. Yəni, tək qərbdən getmir söhbət, elə şərqlə müqayisə edək ki, dərmanlardan söz düşdü, siz dərmandan başladınız. İndi bizim yaşımız elədir ki, dərmanlardan istifadə edirik, onun qiymətlərini bilirik. Mən, məsələn, ürək xəstələri üçün lazım olan vacib bir dərman, Plavix adlanan bir dərman var. Populyar bir dərmandır, dünyanın bütün ölkələrində var. Məsələn, Plavixin Azərbaycanda qiyməti, onun bir qutusunun qiyməti 30 manatdan 35 manata qədərdir. Gürcüstanda 10 manatdır. Baxmayaraq ki, məsələn, Gürcüstanda əvvəllər qiymətlər Azərbaycanda olduğundan aşağı idi bütün sahələrdə. Xüsusilə Rusiyadan oraya, təkcə Tbilisiyə 100 mindən artıq şəxs köçdükdən sonra bu müharibə illərində. Orada qiymətlər qalxıb və bir çox göstəricilərə görə qiymətlər Azərbaycanda olduğundan da yüksəkdir. Ancaq əsas tələbat mallarına olan qiymətlər oradan normaldır. Yəni, dərman qiymətləri Azərbaycandan 2 dəfə, 3 dəfə, bəzi hallarda 5 dəfə ucuzdur. Məsələn, adi çoxlarının istifadə etdikləri aspirin, aspirin kardiyo və digər bu tipli dərmanlar. Məsələn, Azərbaycanda 4 manata, 5 manata olan dərman Gürcüstanda 1 manatadır bizim pullara hesablasaq. Türkiyədə 1 manatadır, Avropada 2 manatadır. Türkiyədə dedin ki, nə ucuzdur? Yəni, xeyli ucuzdur, fərqli ucuzdur. Və dərman elə bir şeydir. Məsələn, ətin qiyməti görürsünüz, gah qalxır, indi 50 qəpik aşağı düşüb. Çünki bunu tam şəkildə monopoliyaya götürə bilmirlər. Çünki kimlərsə ət istehsal eləyə bilir, amma heç kəs dərman istehsal edə bilmir. Yəni, dərman tam şəkildə monopoliyadadır, ona görə dərmanların qiymətləri fantastik olaraq, dünyanın bütün ölkələrində olduğundan daha yüksəkdir. Və ya, məsələn, şərq ölkələri ilə müqayisə edək. Məsələn, neftin, qazın qiyməti İranda, Azərbaycanda olduğundan dəfələrlə ucuzdur və simvolik xarakter daşıyır. Türkmənistanda neftin, qazın qiyməti bir ara ümumiyyətlə qazı pulsuz etmək xətti var idi. Yəni, tamamilə ucuz bir qiymətədir. Amma, məsələn, vətəndaşın qaz istehsal etmək imkanı yoxdur. Yəni, qaz dövlətin nəzarəti altında olan, dövlət şirkətinin nəzarəti altında olan bir məhsuldur. Qazı baha qiymətə satır və bu qiymət üzərində monopoliya qoyur və qiyməti qaldırır. Neftin üzərində monopoliya qoyur. Məsələn, bizim niyə görə bizdə, məsələn, qaz dünya bazarı qiymətində qonşu dövlətlərdə olan qiymətdə olmalıdır ki, qaz biz özümüz istehsal edir. Necə ola bilər ki, məsələn, Gürcüstan qazı alır, ona pul verir. Nefti alır, ona pul verir. Gürcüstanda olan neftin qiyməti ilə Azərbaycanda olan neftin qiymətinin arasındakı fərq gözlüdür. Halbuki biz onu nəinki almırıq, hətta satıb çox küllü miqdarda vəsait əldə edirik və bu məhsul bizim öz məhsulumuzdur və bu məhsuldan biz istifadə edə biliriksə, təbii ki, biz onun qiymətlərini aşağı sala bilərik. Yəni, əgər hakimiyyətdə olan qüvvələrin siyasi iradəsi olsa, məsələləri çox asanlıqla tənzimləmək mümkündür. Yəni, Azərbaycanda iqtisadiyyatın bütün sahələri monopoliya altında olduğu üçün və eyni zamanda korrupsiya və rüşvətxorluğun çox yüksək səviyyədə olması səbəbindəndir ki, məsələn, deyək ki, maddi ehtiyatları, gəlirləri Azərbaycandan dəfələrlə az olan və bu müharibədə məğlub olmuş Ermənistanda orta aylıq əmək haqqı Azərbaycandan xeyli çoxdur. Yəni, çox böyük, məsələn, neft məhsullarını, enerji daşıyıcılarını xaricdən almaq məcburiyyətində qalan,
hər hansı bir təbii sərvətləri olmayan Gürcüstanda orta aylıq əmək haqqı Azərbaycanda olduğundan yüksəkdir. Yəni bütün bunlar yanlış idarəçiliyin və iqtisadiyyatı düzgün idarə etməməyin və xalqın taleyini, xalqın mənafələrini düşünməməyin nəticəsidir. Yəni o qədər masal mı təmizləməyiniz? Siz hər halda bunlar işlərdə yaxşı bilirsiniz. Razısınız mı Arif bəyin bu məqamda? Kamran bəy, demək məsələ belədir. Bu monopoliya ilə bağlı təbii ki problem var ölkədə. Mən bura gəlməmişdən öncə saat hardasa 3-4 radələrində mətbuat işində bununla bağlı bir yazı yazdım. Yəni sorğu eləmişdilər, yazı yazdım. Monopoliya var və bu dəfələrlə də ən yüksək səviyyələrdə tənqid olunubdur. Bunlardan qaldırılması ilə bağlı addımlar atıldı. Xüsusilə də gömrük, vergi sistemində şəffaflaşdırma bu 2016-17-ci ildən sonra 18-ci illərdə aparılan şəffaflaşma bir xeyli nəticələr verdi ölkədə və büdcənin gəlirləri artdı, ondan sonra yeni gəlir mənbələri müəyyənləşdi. Bunlar hamısı görüldü, amma bütövlükdə monopoliya var, bunu heç kim danmır, var monopoliya. Monopoliya, təbii ki, bax, o dərmanlar haqqında da danışdırırsınız, mən də bu situasiyaların hamısını bilirəm, konkret faktlar bilirəm ki, həqiqətən də qiymətlərdə 3-4, bəzən 5 dəfə fərqlər əmələ gəlir. Bunlar ciddi məsələlərdir. Bunların hamısının üzərindən gəlinməlidir. Bax, bizdə bu günləri bir qanun işləyir, anti-insar haqqında qanun. O da 93-cü ildə, demək, cəbhə hakimiyyəti dövründə qəbul edilmiş qanundur. O vaxtdan bu vaxta kimi qanun? O vaxtdan bu vaxta kimi, bəli, bir gün rəsmi səhifələrdə o qanun qalır. Yəni, bu, bilirsiniz, çox əvvəla bugünkü gündən, bugünkü günün tələbləri ilə ayaqlaşmır bu qanun. Təbii 30 il bundan qabaq. Bu, təbii ki, 30 il bundan qabaq qəbul edilmiş qanundur, bəsit bir qanundur, çox sadə bir qanundur, çox şeylərə əhatə etmir. O dövrdə mən o qanunun işləyənlərdən biri olmuşam, Maliyyə Nazirində, Nazirin birinci müavini işləyirdim. O qanun bizim masanın üstündən gəlib, keçib gedirdi. Yəni, o dövrdə tələm-tələsi bir 50-60 dənə qanun var rəsim parlamentə. O dövrdə təbii ki, onun üstündə fundamental işləmək də mümkün deyildi. Dövrün şəraiti ilə, tələbləri ilə. Təbii ki, o qanunun təkmilləşməsinə, müasir çağırışlara uyğun şəkildə yeni bir layihəsinin ortaya qoyulmasına ehtiyac var. Və bilirsiniz, indi baxın, biz deyirik ki, monopoliyanın ləğv edilməsi ilə bağlı son illər ərzində addımlar atılıbdır. İndi monopolistlər deyirik də atılıbdır və konkret nəticələr var, rəqəmlərlə ölçülən nəticələr var, milyardlarla büdcə əlavə vəsaitlər gəlibdir bu hesaba. Amma indi o monopolistlər bir başqa bir formatda fəaliyyət göstərirlər, öz aralarında danışıb, bazara heç kimi qoymurlar. Yəni, belə monopoliya deməkdir, o deyilmir, bazara heç kimi qoymurlar? İndi məsələ deyək ki, 3 dənə bir məhsulun gətirilməsi sahəsində, onun bazara çıxarılması sahəsində 3 dənə, 5 dənə tanınmış şəxslər var və yaxud da ki, kompaniyalar var. Siz də və yaxud da mən də kənardan həmən məhsulu gətirmək istəyirəm. Orada elə bir şərait yaradırlar ki, öz qiymətlərini salırlar aşağıya, sən gətirdiyin məhsul sənə ziyanla başa gəlir. Köhnə metoddur. Gedib yalvarırsan onlara ki, yerdə qalanını da siz alın, məndən qutarın da, mən bir də məhsulu gətirməyəcəyim. Yəni, bax, belə metodlardan istifadə olur. Ona görə sərt bir antimonopoliya qanunu qəbul edilməlidir. Və bütün bu məqamların hamısını ciddi şəkildə demək, cəzalandıran, ciddi şəkildə cərməliyən bir qanun qəbul olunmalıdır. Və o, təbii ki, onun qanun qəbul olunması hələ bir şərt deyil. Qanunun işlənməsi söhbəti var ki, bu işlənməlidir. Və bugün o monopoliya ilə bağlı biz dünya mətbuatında da oxuyuruq tez-tez. Bir də görürsünüz ki, dünyaca məşhur kompaniyaların hansını böyük bir məbləğdə cərmələdilər. Yəni, özünün monopolist mövqeyindən istifadə edib, haradasa böyük bir qazanc əldə edib. Yəni, bu gedişlər hər yerdə var. Dünyanın ən çox inkişaf eləmiş ölkələrində, Amerika Birləşmiş Ştatlarında, Avropa ölkələrində var. Ancaq gərəkdir ki, biz bu sahədə qətiyyətli addımlar ataq. Çünki bunun qarşısını almağın yolu qanunçuluqdan keçir. Kim nə deyir desin? Bax, indi elə bir şeylər var, biraz detallaşdırım bu söhbəti. Məsələn, Avropa necə gəldi bugünkü dediyimiz o sivil Avropaya çıxdı? Öz başına gəldi mi? Qaydalarla, qanunlarla, onlara riayət eləməklə insanlar zaman-zaman öyrəşdilər məsələn bir şeylərə. Sovet dövrünün sonlarında, lap müstəqilliyin ilk illərində biz yol hərəkət qaydalarında, elementar bir misaldır da, biz keçid üstündə, piyada keçidin üstündə qonaqlar, xaricdən qonaqlar gəldi. Ama çok doğru misal oldu. Gülürdük, o adamlar istəyirdilər keçiddən keçidən. Bizim maşın gəlir, Avropa, maşın gəlir, biz Avropadan gəlib, heç bir sürücü ona yol vermirdi. Amma indi situasiya dəyişib, yəni insanlar başa düşüb ki,
şeçidin üstündən keçən insana yol vermək lazımdır. Yəni buna insanları biz qayda ilə, qanunla öyrətməliyik. Bu qanunları qəbul etməliyik. Fikirəm, özür istəyirəm, o adam ki, hansı ki indi maşına yol verir və doğrudan da keçidə indi ayağını qoyan kimi piyada maşınlar dayanırlar. Dayanmasa onu cərimə eləyəcəklər. Ya o cərimə olmasaydı biz elə əvvəlki qaydada, yəni hər normalarla idarə olunur. Mən Amerikaya tez-tez gedib gəlirəm. Bax, demək bir dəfə özüm avtomobil idarə eləmişəm, demək San Fransiskodan Los Angeles'a 7-8 saatlik yoldur. Avtobanda deməli hər bir 10 kilometrdən bir yolun kənarında yazılıb. Yerə zibil atmaq 1000 dollar cərimədir. 1000 dollar. 1000 dollar. Və trafaret yazıb bastırıblar yerə. 1000 dollar cərimədir. İndi biz gedirik də bu gözəl şəhərimizdə, təmli şəhərimizdə, abad şəhərimizdə. Biz görürsən qarşında gedən avtomobildən siqaretin qutusunu çıxartdı, atdı. Nə bilim? Yediyi meyvənin qabığını çıxartdı. Yəni indi monopolistdə də həmin onlar var, tətbiq etmək lazımdır. Həmin o qadağalardır. İnsanları qanunla, qanunlara riayət etməklə belə deyək də, ərəsiyə gətirmək mümkündür. O, sivil cəmiyyəti qurmaq üçün biz bu yolları keçməliyik. Yəni, yenə deyirəm, biz fikirləşək ki, insanlar özləri düzələcəklər, monopolistlər özləri bir gün insafa gələcəklər. Bu belə olmayacaq. Ona görə qanunçuluğu sərtləşdirmək lazımdır. Amma əvvəl qanunu qəbul eləmək lazımdır ki, sonra onu Elə onu qəbul edərkən də içində də sərt şərtlər qoymaq lazımdır ki, yəni o hədlər aşılmasın. Bugün niyə görə, məsələn, vətəndaş gedib dərmanı, 1 manatlıq dərmanı, Gürcistanda 1 manatlıq dərmanı burada 5 manat almalıdır. Niyə görə? Keyfiyyətdə də fərq var, məsələn. 5 lirdə fərq. Hələ o ikinci bir məsələdir. Deməli, belə çıxır ki, vətəndaşın büdcəsindən vəsait bu yolla axır o monopolistin cibinə. Yəni, özü də haqsız olaraq. O 1 manat xərcləməli olduğu bir dərmana 4 manatda üstəgəl xərcləyir, yəni o monopolistə 4 manatda əlavə pul verir. Ona görə bunun qarşısını almaq lazımdır. Qarşısı olması üçün qanunu Milli Məclis qəbul eləməlidir və var mı əlavə dediklərinə, Fikrət bəyin dediklərinə, yoxsa mən kesin yavaş-yavaş daha belə geniş müzakirə eləyəm bu məsələni? Çünki siz eşitdiniz də. Məsələn, Sovet dövründə və ilk post-sovet dövründə bu regionda ən kriminal dövlət Gürcüstan idi. Əgər xatırlayırsınızsa, elə 93, 94, 95-ci illərdə ümumiyyətlə tamamilə bir qanunsuz vəziyyət orada yaranmışdı. Yəni, Sovet hakimiyyəti sonra deyirsiniz? Sovet hakimiyyəti dövründə də Gürcüstan həmişə kriminal yerlərdən biri olubdur, qanuna əməl etməyən yerlərdən biri olubdur. Bu, sonraki dövrdə də ora kifayət qədər, indi də elə... Sonraki dövrdə ən qorxulu yerə çevrilmişdi, ən qorxulu. Yəni, Azərbaycanda da, yəni bütün post-sovet məkanında həmin dövrdə müəyyən qədər gərginlik var idi. Çünki köhnə siyasi münasibətlər, iqtisadi münasibətlər dağılmışdı, yeniləri hələ qurulmamışdı. Yəni, bu belə bir keçid dövrü idi. Hətta Şərqi Avropa ölkələrində də belə bir proses vardı. Amma Gürcüstanda ən dəhşətli vəziyyət idi. Yəni, Gürcüstanda vəziyyət Azərbaycanda, Ermənistanda, hətta bir çox hallarda Çeçenistanda olduğundan daha gərgin idi, daha mürəkkəb idi. Doğru. Amma, məsələn, Saakaşvilin dövründə bir neçə il ərzində Gürcüstan tamamilə bir hüquqi dövlətə çevrildi. Bu da doğru. Yəni, qanunsuzluq aradan qaldırıldı, hamı keçiddə keçməyə başladılar, heç 1000 dollar cərimə də yoxdur, amma yola zibil də atmırlar, o oğruluq da dayandı, o yolsuzluq da xeyli dərəcədə aradan qalxdı. Yəni, demək istəyirəm ki, günah xalqda deyil, günah insanlarda deyil, günah idarəçilikdədir, günah idarəçilik sistemindədir. Azərbaycan cəmiyyəti öz inkişaf səviyyəsinə görə Gürcüstandan geri qalan bir cəmiyyət deyil. Bir çox hallarda Azərbaycan cəmiyyəti təkcə post-sovet məkanında yox, bir çox məsələn Şərqi Avropa ölkələrindən, Şərq ölkələrindən, Avrasiya məkanına mənsub olan ölkələrin cəmiyyətlərindən daha inkişaf eləmiş cəmiyyətdir Azərbaycan cəmiyyəti. Yəni, monopolistlərin kim olduğu hamıya məlumdur. Azərbaycanda bilməyən adam varmı ki, bu dərmanların qiymətinin Gürcüstandan 5 dəfə baha olmasının səbəbkarı kimdir və bu pullar kimin cibinə gedir? Bu vəsaitlər kimin cibinə gedir? Bunu bilməyən varmı? Və yaxud da məsələn deyək ki, neftdən, qazdan gələn gəlirlərə kimin nəzarət etdiyi bilinmirmi? Yəni, bu Azərbaycanda bu məsələlər, deyək ki, Sovet dövründə olduğu kimi qeyri legal və ya yarım legal deyil, yəni açıqdır. Yəni hər kəs bilir ki, filan sahənin sahibi, məsələn tutaq ki, meşə odun məhsullarının sahibi, bu mebel məhsullarının sahibi filan kəsdir. O bu məsələlərə nəzarət edir. Yəni əgər məsələn elə deyildiyi kimi burada bu Fikrət bəyin dediyi kimi güya əgər burada
elə bir proses gedir ki, malı ucuzlaşdırırlar, belə rəqibləri sıradan çıxarırlar. Bu, azad bazar iqtisadiyyatının qanunudur. Bu, azad rəqabət deməkdir. Yəni, bu rəqabətdə sən udurursansa başqa. Amma bir də o var ki, inzibati yolla malları gətirməsinə qadağa qoyulur. Bilinir ki, bu malı gətirə bilməzsən, bunun icazəsi olmaz. Bir də malı baxın, yoxdur, baxın, deyil, bir şey yoxdur. İnzibati yolla, heç kimə qadağa yoxdur. Bak, bugün siz ne istiyorsunuz, yiyip gətirə bilərsiniz. Yox, gətirə bilmərik. Yəni, biz tamaşaçılar üçün danışırıq. Biz bu öz aramızda olalım. Ama hər kəs bilir bu Azərbaycanda hal-hazırda orta və xırda bizneslə, böyük bizneslə məşğul olan yüz minlərlə adam var. Onlar bilirlər ki, bu monopoliya sistemi Azərbaycanda hansı şəkildə qurulur. Mən iki mövqeyi eşidirəm. Mən iki mövqeyi eşidirəm burada və nə dediyiniz inzibati yolları bilirəm. Amma bir şey mən görürəm ki, siz deyirsiniz ki, kimlərsə qiymətləri ucuzlaşdırırlar. Amma o ucuzlaşdıranı mən görmürəm. Yəni, ucuzlaşdıranı biz onu görməliyik ki, dükkanda ucuzlaşır. İcazə verin, deyim, bir qədər də geniş izah edin məsələn. Görün, Arif bəy də məsələyə bir qədər dar şəkildə baxdı. Burada bilirsiniz nədir? Bugün heç kimə qadağa yoxdur ki, sən bu məhsulu gətirmə. Gedin, gətir. Bax, mənim dediyimin canı budur. Hı-hı. Siz gətirirsiniz. Gətirin, ancaq bu məhsulu gətirən 10 illərdir gətirənlər var. 5 nəfər bazarda oturublar. Onlar görəndə ki, 6-cı adam bu biznesə girir. Yəni, məhsul gətiribdir. Danışırlar öz aralarında həmən məhsulun, bax bu məhsul qiymətini 20% salırlar aşağı. Harada salırlar onu? Bazarda. Bazarda biz ev uzlaşma görmür ya heç var. Yox, mən onu bir neçə günün içərisində eləyirlər. 10 günə, 15 günə o qiymətləri salırlar aşağıya. Və bu adam baxır ki, məhsulunu sata bilmir. Yəni, bunu məqsəd yönlü şəkildə edirlər ki, siz bu məhsulu bazarda dünənə qədər olan qiymətə sata bilməyəsiniz. Yəni, qazanç götürə bilməyəsiniz, ziyana gedəsiniz. Siz də bu situasiyanı görəndən sonra başa düşürsünüz ki, səhv eləmişsiniz. Gedirsiniz onlarla danışıqa ki, bax, bu məhsulu gətirmişəm, bir, belə deyək də, 10%-ni satmışam, 90%-ni də gəlin, elə gətirdiyim qiyməti verim sizə, da bir də mən bu işlə məşğul edəcəm. Bax, batacaqsan, malı. Budur, indi bu bir var sağlam rəqabət var, bir də var qeyri-sağlam rəqabət. Mən, sağlam deyilmi bu rəqabət? Bu rəqabət qeyri-sağlam rəqabət. Bu qeyri-sağlam rəqabət. Amma hər halda rəqabətdir. Rəqabətdir. Ancaq siz dediniz ki, mən bu məsələlərə dar çərçivədən baxıram. Ola bilər mən dar çərçivədən baxıram, ancaq mən həqiqət pəncərəsindən baxıram bu məsələlərə. Həqiqət çərçivəsindən baxıram. Yox, Arif bəy, mənim yəni, həqiqət ondan ibarətdir ki, məsələn, tutaq ki, nəinki külli miqdarda hansısa bir malın gətirib burada satışa çıxartmaq. Hətta az bir miqdarda tutaq ki, 300-500 dollar dəyərində hansısa bir malı gətirirsənsə, dərhal onun üzərində nəzarət qoyulur və onun gətirilməsinə qadağa qoyulur, onun sorğusu alı başlayır. Əgər rəqabət bazarda olsa, qiymətlərin ucuzlaşması olsa, bu qeyri-sağlam olsa da bu rəqabətdir. Amma rəqabət yoxdur. Fakt ondan ibarətdir ki, əgər malı heç kəsdən icazə almadan, yəni monopolistdən icazə almadan və ya səni himayə edən, kimdənsə dilimizdə deyildiyi kimi el arasında kırışadan istifadə etmədən hər hansı bir malı Azərbaycana gətirmirsənsə, o artıq hava alanında nəzarətə alınır. Yəni, o sənə hava alanından çıxara bilmirsən və ya dəmir yol stansiyasından çıxara bilmirsən və ya Azərbaycanın sərhəddindən keçirə bilmirsən. Yəni, gerçək bundan ibarətdir. Təəssüf ki, hətta sizin dediyiniz qeyri-sağlam olan, amma hər halda bir rəqabət elementi olan bu vəziyyət də təəssüf ki, mövcud deyil. Azərbaycana kim dərman gətirə bilər onun monopolistinin icazəsi olmadan? Azərbaycana kim, məsələn, ərzaq məhsulları gətirə bilər, yağ gətirə bilər, tutaq ki, şəkər tozu gətirə bilər, kartof gətirə bilər onun monopolistinin icazəsi olmadan? Bunlar qədər danışırdı ki, yəni, qanun qəbul olunsun da, bunları qədər qanun qəbul olunsun. Əslində bilirsinizmi? Təbii ki, qanunlar dəyişdirilməlidir. Qanun elə bir şeydir ki, o dogma deyil. O dəyişdirilir, təkmilləşir, yeni şəraitə uyğunlaşır. Yəni, 2023-cü ildəki Azərbaycan, 93-cü ildəki Azərbaycan deyil. İqtisadi münasibətlər tamamilə dəyişib, əlaqələr tamamilə dəyişib. İqtisadi əlaqələrin, ticarət dövriyyəsinin həcmi dəfələrlə böyüyüb və s. Ona görə bu dəyişikliklik olmalıdır. Amma problem təkcə pis qanunlarda yox. Hətta pis, mükəmməl olmayan pis qanunlara belə əməl olunmamasındadır. Söhbət bundan gedir. Yəni, konkret mən bu yaxınlarda da bu mövzuda bir neçə dəfə danışmışam. Təkrar birliyin anasıdır. Yəni, Azərbaycanda azad məhkəmələr mövcud deyil. Azad məhkəmələrin mövcud olmadığı ölkədə azad iqtisadiyyat ola bilməz.
Yani bir taraftan beyan olunur ki, Azərbaycanda bazar iqtisadiyyatı münasibətləri var, Azərbaycanda azad ticaret, azad bazar sistemi tətbiq olunubdur, amma Azərbaycanda azad məhkəmələr yoxdur. Əgər məhkəmələr azad deyilsə, necə azad iqtisadi münasibətlər ola bilər? Azərbaycan neçə illərdir dünya ticaret deməli, mərkəzinə daxil olur? Ümumdünya ticaret. Niyə daxil olur? Yəni, hətta mən bilirəm ki, Avropa İttifaqı ilə əməkdaşlıq haqqında sazişin imzalanması məsələsində Azərbaycanla Avropa İttifaqı arasında razılığın əldə olunmamasının səbəblərindən biri də bu Ümumdünya Ticaret Təşkilatı məsələsidir. Nə ilə bağlıdır? Yəni Ümumdünya Ticaret çünki Azərbaycan Ümumdünya Ticaret mərkəzinə daxil olduqda Azərbaycanda bu monopoliya sisteminə ağır zərbə dəyəcək. Səbəblərdən biri budur. Başqa səbəblər də var, amma səbəblərdən biri budur. Yəni, sözümün mahiyyəti ondan ibarətdir ki, ölkədə indiki bu şəraitin, yəni iqtisadiyyat üzərində monopoliyasının olmasının, iqtisadiyyatın yanlış idarə olunmasının səbəbi aşağıdan gəlmir, yuxarıdan gəlir. Yəni, bu adamların o zebradan keçmək istəməməsi ilə bağlı deyil. Çünki o zebradan kim istəsə elə keçir. Gözləyən gözləyir, amma hamıya o zebradan adamları gözləmədən keçmək qadağası yoxdur. Ayrı-ayrı adamlara bu imkan verilir və inzibati yolla verilir və o inzibati üstünlüklərdən də istifadə edilir. Siz keçəndə cərimə olunur, o da var. Amma cərimə olunmadan keçənlər də var. Bir de təkrar edirəm, Məhəmməd tamaşaçılarımız üçün də. Mən bu işlərin içərisindəyim və bunu da tam məsuliyyətlə deyirəm. Bugün hər hansı bir məhsulu gətirmək heç kimə qadağan olunmayıb. Gedin gətirin. Amma dediyim o problemin... Getir monopolistə təhvil ver, elə olar. Ya sonda monopolist sənə elə bir şərait yaradır ki, sən məcbur olsun, onu təhvil verirsən. Bax, söhbət bundan gedir. Deyirsiniz, indi sual edirsiniz ki, biz o qiymətlərin uzunlaşmasını niyə görmürük? O, belə deyək də, bazar üçün bir ani bir dövrdür. Bir neçə günün içərisində qiymətləri hamı... Siz bir nümunə gətirə bilərsiniz mi? Gətirirəm, bilirəm. Deyin ki, məsəl üçün, bax, filan balın qiyməti ucuzlaşmışdı bir saatlıq. Onlarla belə misallar var. Onlarla belə misallar var. Məsələn, kimsə cəhd edib deyək ki, monopoliyada nəyə sayırsınız, məsələn, gəl bir hansı misal məsul? Yağ məsələn. Yox, indi deyək ki, sədərək bazarına məsul gətirirlər, elektrik malları gətirirlər. Bir qəbul, deyək ki, soyuducular gətirirlər. Hər gün aldığımız mallardan aşağıda. Məsələn, deyək ki, indi hər gün aldığımız mallardan. Televizoru biz 10 ildə bir dəfə alacaq da, o bilməyəcək yaxın. İndi orada çeşidlər də çox təxir edir. Tək bir maldan söhbət getmir, yüzlərlə çeşidlərdən söhbət gedir. Hansı malı gətirirsənsə, o artıq onun əgər 10 ildir, 15 ildir, 20 ildir o malın gətirəni varsa, onlar həmən deyək bazarda, bazar ilk baxışda böyük görsənir. Ancaq Azərbaycanın tarixi bu dədə böyük. Həmən bilirlər ki, Kamran bəy bizim gətirdiyimiz məhsuldan gətirdi. Gətirdi, 5 nəfərdir, 6 nəfərdir, 3 nəfərdir, bilmirəm. Öz aralarında danışırlar. Gəlin, bu qiymətin bir 20% salaq aşağı, eyb yoxdur. Onların dövriyyəsi də böyükdür. Onlar ziyana da məmniyyətlə gedə bilirlər. Satırlar o məhsul. Məhsul satışını sağlamırlar. Məhsul ancaq bir 20%, 25% şərti deyirəm, bəlkə də 10%. Aşağı salırlar ki, siz o bazarda gətirdiyiniz məhsul sata bilməyəsiniz. Bax, monopoliya bugün bu şəkildə fəaliyyət göstərir. Amma ki, kiməsə qadağa qoyulub ki, sən bu məhsulu gətirməməlisən, belə şey yoxdur. Olub, vaxtilə olub ancaq belə qədər. Olub, vaxtilə olub. Bax, bu həqiqət deməli. Vaxtilə olubdur. Bu, son illər ərzində bu ortadan götürüldü. Bugünkü problem mənim dediyim problemdir. O ki, qaldı... Ümumdünya Ticaret Təşkilatı, Azərbaycan niyə daxil olur? Ümumdünya Ticaret Təşkilatı niyə daxil olur? Demək, çox mətbuatda da, ondan sonra Arif bəy də izah elədi, öz gördüyü kimi izah elədi. Belə izahlar verilir ki, Azərbaycanla görə daxil olmur ki, Azərbaycan daxil olan kimi bu monopoliyaya, deyək ki, böyük ciddi bir zərbə dəyəcəkdir. Bu, məsələnin ikinci tərəfidir. Məsələnin birinci tərəfi. Amma dəyəcək zərbə daxil olsun. Dəyəcək. Məsələnin birinci tərəfi, Azərbaycan hökumətinin 90-cı illərdən bu Ümumdünya Ticaret Təşkilatından danışıqlar gedir. Amma o danışıqlar ilə danışıqlar şəklində gedir, ancaq biz oraya üzv olmuruq. Üzv olmamamızın başlıca səbəblərindən biri və birincisi, ölkə daxilində yerli istehsalın əhalinin tələbatını ödəyə biləcək səviyyəyə gəlib çatmamasıdır. O şərtdir. Bəli, şərtdir. Biz bu günləri yerli istehsalı məhv edə bilmərik. Biz Ümumdünya Ticaret Təşkilatına üzv olmaqla Pakistan, Hindistan, bilmirəm, nə bilim, Çin bütün malları axınla girib bu bazara yerli istehsalı təmiz məhv edəcək. Onların üstü bazardadırlar fikirlə. Yox, o şəkildə indi bazardadırlar, o vergi ilə gəlirlər bazara. Bu bir başqa bir məsələ. Bir də tezən almadım başa. Demək,
o güzəşli şərtlərlə bu bazara girəndən sonra deyək ki, bu məhsul biz burada azalır. Biz deməli o təşkilata üzv olsa, artıq o mallar bura güzəşli gəlib gələcək. Bəli, güzəşli gələndən sonra qiymətlər düşəcək aşağı. Bəli, qiymətlər düşəcək aşağı, amma bizdəki daxildəki bazar, istehsal tamamilə öləcək. Biz nəsə istehsal edirikmi? Edirik. Elədiyimiz məhsullar da var, kifayət qədər məhsullar istehsal edirik. İndi deyək ki, o çeşitlər yetərincə deyil, əhalinin tələbatını ödəyəcək səviyyədə deyil. Açıq görmək, mən heç görmürəm. Ola bilər ki, bəlkə də var nəsə, amma nəyi istisal edirik? Çox şeylər var. O diş çöpündən tutmuş o deyil. İndi o xırda şeylər deyişir. Biz de, mən də nümunə gətirəm, diş çöpü istisal edə bilmirəm. Amma çox istisallarımız var bizim. O məhsulların... Deyil məsəl... var deyirsə, bu demirsək. Nə istisal edirik ki, o Çindən gəlsə, Azərbaycanda o istisal dayanacaq? Əzəl məhsulları istehsal eləmir miyim? Çindən əzəl məhsul gəlmir. Yox, indi Çindən gəlmir, başqa yerdən gəlir də. Gəlir, Rusiya. Yerli kənd təsərrüfatı məhsulları istehsal eləmir. Yüngül sənaye məhsulları istehsal eləmir. Azərbaycanda zavodlarımız var. Bazarlarda, marketlərdə satılan, məsələn, kartofun böyük hissəsi İrandan gəlir, Belarusdan gəlir. Yəni Azərbaycanda bizim yerli istehsalımız yoxdur mu? Cüzi miqdardadır. Yəni, yerli istehsal olan məhsulların satılmasına imkan yoxdur. Mən, siz adamların çıxışlarına rast gəlmirsiniz, məsələn. Qədəbəydə kartof istehsal olunur, dünyanın da ən keyfiyyətli kartofudur. Qədəbəydə kartofu 20 qəpiyə, 25 qəpiyə sata bilmirlər, heç onun xərci borcunu ödəmir. Amma Bakıda tutaq ki, İrandan gələn, Belarusdan gələn, sizin dediyiniz kimi güya güzəşli olmayan, şərtlərlə bura gələn kartofun qiyməti 1 manat 50 qəpikdir. 1 manat 80 qəpikdir. Yəni, bu məsələlər, yenə deyirəm, ola bilər bu səbəblər də hansısa ola bilər. Amma əsas səbəb yenə də o monopoliyaya ağır zərbə dəyməsi ilə bağlıdır. Yəni, dünyanın öz xalqı barədə düşünən çox dövlətləri var və eyni zamanda çox böyük istehsal sahələri, Azərbaycanla müqayisə olunmaz dərəcədə istehsal sahələri olan dövlətlər var. Onlar Ümumdünya Ticarət Təşkilatının üzvüdürlər. Yeri yəmşə İranla Rusiya üzvüdür mü Ümumdünya? İranı bilmirəm. Rusiya üzvüdür. İran deyəsən yox. Rusiya üzvüdür. Mən deyim sizə, demək ki, fikirlərimi tamamlayayım. Bu təbii ki, bu məsələdə hədəflər var. Mən isə bilirəm ki, hökumətin şeytən hədəfləri var. Daxili bazarı inkişaf etdirib müəyyən bir həddə çatdırandan sonra artıq o təşkilata üzv olunacaqdır. Bu qaçılmazdır. Bunun başqa alternativi yoxdur. İkinci bir məsələ, bir müqayisə gətirək. Bu günləri Azərbaycanda istehsal olunan ümumi daxili məhsulun haradasa 60%-ə qədəri qeyri-neft sektorunun payına düşür. Əvvəl bu proporsiya tamamilə başqa idi. İndi bir başqa misal da gətirib. Vaxtı 10 il bundan qabaq, 15 il bundan qabaq Azərbaycandan qeyri-neft sektorundan ixracın həcmi 500-600-700 milyon dollardan ölçülürdüsə, biz artıq bu hədəfi 3 milyardı ötmüşük. İndi biz deyirsiniz ki, istehsal yoxdur, yerli istehsal yoxdur. Bu 3 milyard ixrac hardan əmələ gəldi? Necə əmələ gəldi? Bu qədər məsələlər qurulur, fabriklər qurulur, zavodlar qurulur. Lap elə deyək ki, dövlətin özünün, belə deyək də, himayəsi ilə qurulur. 3 milyard çoxdur mu sizcə? 3 milyard çox deyil, bugün çox deyil. Amma müqayisə edəndə 10 il bundan qabaqçı ilə yetərincə çoxdur. Bir neçə dəfə çoxdur. Əgər bu 5 dəfə, 6 dəfə artıbsa 10 il içərisində, bəs birdən-birə necə ola bilər bir neft ölkəsində illərlə, 10 illər boyu neftə sökənən iqtisadiyyatın birdən-birə inqilabla dəyişilməsi mümkün deyil ki, o zaman-zaman olur, yavaş-yavaş olur. 500-600 milyondan əgər bugün 3 milyarda çatdırmışıqsa, demək bu istiqamətdə proses gedir və bir müddətdən sonra bu 4 milyard olacaq, 5 milyard olacaq, bəli. Bugün indi siz müqayisə gətirə bilərsiniz qonşu ölkələrlə. Onların nefti yox, qazı yox, onlar əvvəldən öz iqtisadiyyatlarını bu, belə deyək də, real sektora köklüyüblər və ona görə onlarda ixrac daha çoxdur. Açıq, Fikrət bəy, mən bu məsələlərdə, bu məsələlərdə abuvas eləm deyim siz, siyasi məsələlərdə kompetent fikir söyləyə bilərəm, çünki uşaqlıqdan bu işinə məşğul olmuşam və mən deyəndə ki, bizim istehsal gözə görünmür, mənə gəl ki, tamaşaçılar məndən razıdırlar, mən hansı mağazaya gediriksə, istəyirsiniz təsərrüfat mallarına gedək, siz bayaq dediniz ki, bizdə yüngül sənaye var, geyim, trikotaj dükanlarına gedək, orada heç bir yerli malı biz görmürük. Gördüyümüz odur. Yəni ki, şalvar alırıqsa o Azərbaycanınki deyil, kostüm alırıqsa Azərbaycanınki deyil, könək alırıqsa Azərbaycanınki deyil, əyqaba alırıqsa buranınki deyil. Və bir haqda dediyim kimi, diş pastası alırıqsa o bizimki deyil,
diş çöpü alırıqsa o da bizimki deyil. Məsəl üçün televizor üçün hansısa bir o məftil uzadan deyirlər, o linsil deyirlər. Alırıqsa məsəl üçün o da ən pisi olacaq o Çininki, pis. Yaxşı keyfiyyətli olacaq biraz başqa ölkələrinki olacaq. Mən onu görmürəm deyənə deyirəm. Əgər doğrudan da bizim Velosiped zavoduydu, fabrika tikilirdi. Mən gördüm yadımdadır belə. İsmail rayonu. İsmail rayonu. Amma biz Azərbaycan istehsalı velosipedi görmədik. Sonra maşın məncə desin istehsal. Zavod açıldığı müddətdən təxminən bir ay sonra bağlandı. Velosiped. Ora işləmir. Velosiped bağlandı. Maşın. Mən arada oradan yolla keçirəm. Çoxlu göyərçin yuvaları var o zavodun üzərində. Yaxşı, o pis şey, pis şey deyil mən sizə deyim. Göyərçin yaxşı yerə gəlir. Pis yerə gəlmir, orada quşbazlıq eləmək olar və yaxşıdır. Göyərçindən də yaxşı pul qazanmaq olar. Mən sizə deyim ki, velosipeddən bahadır. Yaxşı göyərçin bir velosipeddən daha bahadır. Amma hər halda biz onu mən görmədiyimə görə deyirəm ki, əyərlərim doğrudan da bəlkə deyirəm Fikrət bəy, həmin o monopolistlər var. Bax deyirsiz, hamı da onu tanıyır. Da indi bizim proqramımız show proqram deyil ki, burdan adları çəkək və hansısa bir qalmaqal filan. Amma hamı tanıyır da, Arif o məqamda məncə doğru söyləyir. Siz də razısınız ki, o adamları Azərbaycanda hamı tanıyır o monopolistləri. Bəlkə belə bir qanun çıxsın ki, o monopolistlərin özünü yerli istehsalı artırmaq üçün o pulları legallaşsın, onlar zavod fabrik tiksinlər ki, biz doğrudan da mən dediyim diş çöpündən tutmuş heç olmasa o paltar yuyan mənim üçün də başqa şeylər istehsal eləsinlər. Belə bir qanun. Bu bir başqa məsələdir. Təbii ki, kimin kapitalı var yatırsın, müəssisə yaratsın. Ancaq bizdə son illər ərzində, bax bu Sumqayıt Sənaye Parkında qurulan məsələlər, oradan neft məhsullarının istehsalı, onun ixracı, bunlar hamısı sürətlə son illər ərzində nə qədər artıbdır və mən dediyim o qeyri-neft sektorundan bizim ixracımızın həcminin 3 milyarda gəlib çatması nə hesab olubdur. Bəli, elə məsələlər var, onlar uğursuz qurulubdur, deyək ki, qurulandan bir müddət sonra. Mən sizə bir dənə bir rəqəm gətirim, mən bir 14-15 il sizə demişdim, bir Rusiyada yaşadım son 2014-cü illərə qədər, 2000-ci illərə. Deməli, bir ildə Peterburqda açılan ictimai yaşə məhsələrinin, restoran, kafe, bax belə bu tipdə 90% bir ildən sonra bağlanır. Hmm. Statistika. Hmm. Yəni, hər qurulan biznes uğurlu ola bilməz, hər bir qurulan biznes uğur gətirə bilməz. Bu, mümkündür, əgər insan bunu hamısını hesablaya bilsə, onda əgər heç kəs səhv eləməsin, hər şeyin planı, proqramı onun düşündüyü kimi olsun. Yəni, bu risklər var, amma dediyimiz rəqəmlər hansı ki, haqqında danışırıq. Bu, onu göstərir ki, biz zaman-zaman, indi bir qədər mən açıq deyim də, son illər içərisində dövlətin də, hökumətin də başı qarışmışdır bu siyasi məsələlərə daha çox. Hamımızın başı qarışmışdır. Hamımızın başı qarışmışdır. İqtisadiyyat müəyyən qədər ikinci plana keçmişdir. Bir dərə sizlə də verilişlərinizin öncə söhbət elədi ki, iqtisadi mövzular qalıb kənarda, ancaq siyasi mövzular müzakirə olunur. Yəni, belə bir müstəvidə, belə bir kontekstdə təbii ki, elə iqtisadiyyata da bir qədər, iqtisadi məsələlərin həllinə də bir qədər nəzarət zəifləmişdir. Və mən hesab edirəm ki, indi artıq Qarabağ boyda problemi həll edəndən sonra, bu boyda ağla, əsas problemi həll edəndən sonra hakimiyyətin də üzü birmənalı şəkildə dönməlidir bu problemlərin həllinə. Ancaq hakimiyyətə mi bağlıdır bu? Siz, bu? Çünki iqtisadi məsələ belədir ki, burada əyərlərin, monopolistləri biz indi burada günahlandıra bilərik. Sonra xalqın da belə də etirazı var və o etirazlardan da təbii ki, Milliyyət Məclisi də etirazlar var, bələdiyyələri də etirazlar var. Amma bu məsələləri düzəltmək üçün təkcə qanunlarla, bəlkə bizim özümüzün hələ ictimai rəyimiz və ictimai mental düşüncələrimiz hələ imkan vermir ki, Azərbaycandan sizə bir mühiti və cəmiyyəti yaradaq. Bu məsələlərin həllində bir məqam var. O məqamın mən barəsində danışmaq istəyirəm. Bu, ictimai nəzarət məsələsidir. Ümumilikdə bütün proseslərə ictimai nəzarətdir. İctimai, demək, ictimaiyyətin bu proseslərdə iştirakıdır. Necə, məsələn, necə ictimaiyyət iştirak edirlər? Məsələn, elə çox sadə şəkildə deyək ki, bu korrupsiya, biz bir təşkilat yaratmışdıq, ictimai nəzarət təşkilatı yaratmışdıq. Məsələn, mən orada bir çıxış elədim. Gömrük komitəsinin bir onlayn toplantı eləmişdik. Orada onlara suallar verdim, bu sualların heç birinin cavabını verənmədilər. Bu, gömrük komitəsinin ki, rəhbərliyinin vaxtındaydı. Konkret rəqəmlərlə, bax, bu qədər ixrac olub, bu qədər idxal olubdur, bunların qarşılığında bu qədər büdcəyə və s. gəlməlidir, niyə görə bu qədər gəlir? Bir cavabını verə bilmədilər. Dedilər ki, bəs ölkədə son vaxtlar və yaxud da ki, 17-ci ildən sonra bu rəqəmlər niyə birdən-birə 1 milyar? Amma onu siz eləyə bilirsiniz, ictimaiyyət adi sadə insan onu eləməz ki, harasa gəlsin, sual versin. Kimsə eləməlidir, o sahənin adamları var, o sahənin də peşəkarları var, biz hamısı vəzifədə oturmayıbdır ki.
deyək ki, siz siyasəti yaxşı bilirsiniz, mən iqtisadiyyatı yaxşı bilirəm. Mən o sahədə öz fikrimi deyə bilərəm. Bugün heç bir vəzifə sahibi deyiləm, özümün qeyri-hökumət təşkilatım var, onun sədriyəm, müstəqil adamım, mən fikrimi deyə bilərəm və çıxdıb da dedim də. İndi bax, belə bax, bu şəkildə nəzarətli olması istər-istəməz effekt verə biləcək bir məqamdır. Ümumi işimizə təkam verəcək. Prezident dəfələrlə çağırış eləyib ki, çıxın, deyin, yazın, müraciət edin. Nə olmalıdır ki? Yəni, bax, bu məsələlərin həllində cəmiyyət iştirak eləməlidir. İctimaiyyət iştirak eləməlidir. Tək biz bunu məmurların nöqtəsində bıraqsaq, məmurlar o düşündüyümüz kimi, son illər ərzində gördüyümüz məmurlar, hansılar ki, müxtəlif demək, əməllərinə görə, müxtəlif qara işlərinə görə vəzifədən uzaqlaşdırıldılar, həbs olundular. Ona görə bax, onların da o əməllərinə yer verməmək üçün cəmiyyətin proseslərdə aktiv iştirakına ehtiyac var. Demək ki, aktiv iştirak etməli bizim tamaşaçılarımız da təbii ki, cəmiyyətin üzvləridir və indi minlə artıq insan baxır bizə, əziz dostlar. Siz orada like işarəsi, oraya işarə tıklayın ki, daha çox insan burada danışılanlara eşitsin və burada danışılanlara da öz münasibətini bildirsin. O münasibət də bizdə, bilirsiniz, bəzən televiziyada ekspertlər danışırlar, əsəbləşirsiniz divanın üzərində, hissənirsiniz və o danışır da özü üçün qəşəng sözlər danışır. Bizdə çalışırıq burada həqiqətləri danışaq və qonaqlarımızdan da biz rica edirik ki, yəni onlar daha çox həqiqətləri danışsınlar ki, siz öz fikrinizi komentdə, televiziya baxanda komentdə işinə yaza bilməzsiniz. Orada interaktiv yoxdur, bizdə interaktiv var. Öz fikirlərinizi yazın komentlərdə və inandırım sizi ki, bizim əməkdaşlarımız o komentləri oxuyurlar və bizim əməkdaşlarımız olmayan başqa yerin əməkdaşları da o komentləri oxuyurlar və bu ictimai rəydir. Yəni siz bugün ictimai rəy yaradırsınız. Biz sadəcə burada yardımcı ola bilərik o işə. Əgər siz o işarəni tıklasaz, baxın, bəzən mən buradan deyəndə ki, Kamran Əsənli deyəndə ki, başlayırsınız mənim şey yazmada, bəs sizə bizə deyirsən, biləmi, bezdirirəm sizi. Qabaq, məsələn, reklamlar deyilir, o televiziyanın qanunudur. İndi bu YouTube-un alqoritmidir. Siz sadəcə onu tıklamaqla bu verilişi 10 nəfərin də önünə çıxardırsınız. Və problemlər də ancaq ictimai rəyin nəticəsində çözülə bilər. İnandırım sizə ki, bax, siz fikirləşirsiniz, bəlkə də orada kimsə oturub, məmur, bütün günü düşünür ki, burada hökmən mən, elə deyil. İctimai rəy ən düşüncəsiz məmuru da düşünməyə məcbur eləyir. Ona görə də siz həm kanalımıza abunə olun, əlamlar siz baxırsınızsa, bir də like şərəsini tıklayın ki, daha çox insan bizim proqramımızı izləsin. Arif bəy, gəlin, indi bu iqtisadiyyatı biz təbii ki, çalışırıq buralarda müzakirə eləyək və bu indi tamamilə mən razıyam Fikrət bəydən sonra, Fikrət bəyin dediyindən 44 günlük savaşdan sonra, əsasən də Xankəndinin ərazi bütövlüyümüzün bərpasından sonra insanlar gözləntidədirlər, bu hamımız gözləntidir. Və biz hamımız bütün qüsurları hamısına göz yummuşduq, çünki bizim bir milli birliyimiz lazım idi və biz dünyaya bu milli birliyi nümayiş etdirə bildik. Bu doğrudan da bizim millətimizin və cəmiyyətimizin çox böyük uğurudur. Və bu cəmiyyətində, bu millətində gözləntiləri var və haqlıdırlar gözləntilərində də, iqtisadi gözləntilərində deyirəm sizə. Və indi doğrudan mı mən düşünürəm ki, bu belədir? Bəlkə mən bir azərbaycanlı olaraq şişirirəm onu. Dünya yer kürəsində bir çox belə qanlı problemlər var. Məsələn, bax, indi danışacaq bir az ondan da. İsraildə problem var, çox dərin, heç onun həlli görünməyən bir problemdir hələ ki. Rusiyanın Ukraynada işğalı var. Çin ilə Tayvanın arasında problem var. Şimali Koreya ilə Cənubi Koreya arasında problem var. Yəni, dünyada, biz deyəsən, dünyada yeganə millət və dövlətdir ki, bu problemi həll eləyə bilmişik. Bu, doğrudan mı yeganə millətdir? Çünki tamamilə, post-sovet ölkələrinin içində də biz məsələn, Moldovanın problemi qalıb, Gürcistanın Abxaziya Ossetiya problemi qalıb, Ukrayna gəndirim işğal altındadır və digər. Biz isə onu tamamilə həll etdik. Bu cəhətdən biz birinci sayıla bilərikmi sizcə? Çoxdan həll edən də xalqlar var, amma yaxın tarixdə belə yəqin ki, xüsusilə əgər nəzərə alsaq ki, söhbət post-sovet məkanından gedir. Post-sovet məkanında əsas 4 konflikt mövcud idi. Bu Qarabağ konflikti, Moldovada Pridnestrovye məsələsi, Gürcüstanda Ossetiya, Abxaziya və Kırım məsələsi, Kırım-Donbas problemləri idi. Problemlər içərisində hələlik həll olunan, doğrudan da yəni əsasən həll olunan problem əsasən Qarabağ problemidir. Və açıq-aydın görünür ki, əgər biz düzgün siyasət yürüdə bilsək və bundan sonraki davranışlarımız Azərbaycanın mənafelərinə xidmət edən şəkildə olarsa, Qarabağ problemimiz tamamilə həll edib yekunlaşdıra biləcəyik və bu yalnız o vaxt biz deyə bilərik ki, bu məsələlər həll olundu o şərtlə ki, Azərbaycan ərazisində hər hansı bir başqa bir dövlətin silahlı qüvvələri olmasın
İkincisi, Azərbaycanla Ermənistan arasında söz sazişi imzalansın. Elə Azərbaycanın irəli sürdüyü 5 baza prinsipi əsasında nə Azərbaycanın Ermənistana, nə Ermənistanın Azərbaycana ərazi iddiası olmasın, nə bu ərazi iddiası ilə Ermənistan Azərbaycana, nə də Azərbaycan Ermənistanı hədələməsin, kommunikasiyalar açılsın və s. Yəni, bu şərtlər əsasında bu, biz sazişin imzalanmasına nail olsaq, açığı deyim ki, buna biz çox yaxınıq. Azərbaycanın sürətlə inkişaf etməsi üçün çox ciddi ilkin şərtlər yaranıbdır. Ancaq müharibənin eyfariyasına qapılaraq, yəni müharibədə qələbənin eyfariyasına qapılaraq yaşamağa başlasaq və bundan sonraki dövrdə qanunlara, ümumi beynəlxalq hüquq normalarına əməl etmədən davransaq, bu heç də Azərbaycan cəmiyyətinə ucuz başa gəlməyəcək. Yəni, müharibədə qələbə, ölkənin ərazi bütövlüyünün təmin olunması avtomatik olaraq bütün problemlərin həll olunması demək deyil. Yəni, dünyanın tarixi də təsdiq edir ki, cəmiyyətin inkişafı üçün, dövlətin inkişafı üçün ilk növbədə bütün sahələrdə bərabər imkanlar şəraiti yaradılmalıdır. Bu, siyasi sahəyə aiddir, bu, iqtisadi sahəyə aiddir. Yəni, bərabər imkanlar şəraiti yaradılmalıdır ki, kimlərin imkanları varsa irəli çıxsın. Bizim xalqımız çox qabiliyyətli, çox bacarıqlı bir xalqdır. Yəni, burada xalqımızın mental xüsusiyyətlərindən də söhbət getdi. Bu, sadə nümunələrlə bunu göstərmək olar. Yəni, biz yalnız Qarabağ müharibəsində, özü də bu cür geopolitik mürəkkəb olan bir ərazidə, bu qədər dünya güclərinin bu konfliktin həll olunmasında maraqlı olmadığı bir şəraitdə Azərbaycan xalqı buna nail oldusa, biz başqa problemlərin də həll olunmasına nail ola bilərik. Elə keçək məsələn iqtisadi məsələlərə. Azərbaycanlılar ən çox Rusiyada çalışırlar. Yəni, Rusiyanın bazarlarında orada ən ağır işləri görürlər, müəyyən istehsal sahələrində çalışırlar, daha çox xidmət sahələrində çalışırlar. Rusiyada azərbaycanlı olaraq əmək fəaliyyəti ilə məşğul olmaq təhlükəlidir. Adamları sıxışdırırlar, incidirlər, pullarını əlindən alırlar, onlara yuxarıdan aşağı baxırlar, həm orada olan skinheadlər, velikarus şovinistləri, üstəlik yəni inzibati resurs, polis, AMON, orada insanların normal fəaliyyətinə maneçilik törətməklə məşğuldur. Müxtəlif mafiyalar, reket dəstələri, belə birləşmiş cinayətkar qruplar və s. Bununla belə bizim xalqımız orada o çətin şəraitdə pul qazana bilir, orada özünü dolandıra bilir. Hələ Azərbaycana da bəzi deməli ekspertlərin fikrinə görə milyardlarla, məsələn, tutaq ki, il ərzində 1 milyard, bəlkə daha artıq bir Azərbaycana, burada olan qohum əqrəbasına vəsait göndərə bilir. Amma Azərbaycanın özündə bu adamların normal fəaliyyət göstərməsinə şərait yaratmaq lazımdır. Yəni, bütün dünya ağıllı başları, düşünən beyinləri öz ölkəsində yığmağa çalışır. Öz ölkəsində olan düşünən beyinləri, ağıllı başların ölkəsindən getməsinin qarşısını almağa çalışır. Amma təəssüf ki, bizim sizin də dediyiniz və Azərbaycan cəmiyyətinin də gözlədiyi davranışın şahidi olmuruq. Yəni, müharibədə qələbədən sonra, necə ki deyilib ki, demokratiya ikinci dərəcəli məsələdir, çünki Qarabağ kimi böyük dərdimiz var. İqtisadiyyat ikinci dərəcəli məsələdir, çünki Qarabağ kimi böyük dərdimiz var və s. İndi bu Qarabağ məsələsi həll olunub. Hər kəs siyasi islahatlar gözləyir, hər kəs iqtisadi islahatlar gözləyir. Hər kəs bu korrupsiyaya, rüşvətxorluğa son qoyulmasını, doğrudan da bəyan edildiyi kimi ədalətin zəfər çaldığı bir cəmiyyətin olmasını gözlədiyi bir məqamda biz bunu şahid olmuruq. Çünki siyasi motivli həbslər davam edir, söz və ifadə azadlığı üzərinə təhdidlər davam edir, əksinə bir qədər də güclənir. İndi iş o yerə çatıb ki, mən elə ağıllı başların ölkəyə yığılmasından danışdım. Məsələn, Amerika Birləşmiş Ştatları belə bir siyasət yürüdür ki, dünyanın harasında bir savadlı adam varsa, bir savadlı uşaq varsa, bir fərqlənən gənc varsa onu Amerikaya cəlb etmək, vətəndaşlığını ona qəbul etdirmək istəyir. Çünki dövlətin inkişafı məhz o insanlardan asılıdır. Dövlətin gələcəyi məhz o insanlardan düşünən beyinlərdən asılıdır. Bilirsiniz, məsələn, deyək ki, Çingizxan dövründə, Tamerlan dövründə
Dövlətin gələcəyi daha çox güclü qoldan və qılınç tutmağı bacaran, at binməyi bacaran gənclərdən asılı idi. Amma indi dövlətin gələcəyi düşünməyi bacaran, yaradıcı gənclərdən, müasir texnologiyanı anlayan, müasir texnologiyanı inkişaf etdirmək imkanına malik olan insanlardan ibarətdir. Amma biz nəyin şahidi oluruq? Məsələn, Amerikada təhsil almış, Britaniyada təhsil almış, Avropada təhsil almış gəncləri həmin ölkələrin agenti adlandırır. Azərbaycanın rəsmi saytlarında onlara qarşı belə bir kampaniya gedir. Yəni, o adamları himayə etmək əvəzinə, onları təbliğ etmək əvəzinə, onlara burada motivasiya verib, onların öz bacarığını, qabiliyyətini Azərbaycan cəmiyyətinin inkişafına yönətməsinə şərait yaratmaq əvəzinə bu adamlar agent elan olunur və bu adamların Azərbaycandan getməsinə stimul yaradılır. Bilirsinizmi? Təbii ki, bu cür əgər davranışlar davam edəcəksə, avtomatik olaraq biz müharibədə qalib gəldiyimiz üçün Yəni, heç bir fəaliyyət göstərməsək, islahatlar aparmasaq, bu Azərbaycan cəmiyyətində 44 günlük müharibə dövründə yaranmış, məncə artıq mövcud olmayan o vətəndaş əmrəliyini, vətəndaş birliyini yenidən bərpa edib inkişaf etdirməyə nail olmasaq, Azərbaycan avtomatik olaraq labüdən inkişaf etməyəcək. Yəni, inkişaf labüd deyil. İnkişafa nail olmaq üçün davranmaq lazımdır, düzgün siyasət yeritmək lazımdır, düzgün münasibətlər sisteminin qurulması zəruridir və inkişafa ən böyük stimul verən əsas amil azadlıqdır. Yəni, insanlar azad olmalı, sahələr azad olmalı. Mən indi bu nümunəni bir-iki dəfə də çəkmişəm. Yəni, bəzən deyirlər ki, biz demokratiya hazır deyilik, bizim mental xüsusiyyətlərimiz, biz şərqliyik, qərbli deyilik, ona görə bizdə demokratik münasibətlər, demokratik seçkilər ola bilməz və s. Bunlar tamamilə əsassız fikirlərdir. Məsələn, götürək elə Koreyanı. Eyni xalqdır. Və onların bir-birindən ayrılmasının üzərindən də böyük müddət keçməyibdir. Yəni, tarix üçün onlar 2-ci Dünya müharibəsindən sonra 70 ayrılıblar. Yəni, tarix üçün bu çox qısa bir müddətdir. Amma Cənubi Koreyanın inkişafına baxın, Şimali Koreyanın vəziyyətinə baxın. Yəni, Şimali Koreyanın liderləri özlərini dünya səviyyəli liderlər kimi təqdim edirlər. Məsələn, mən deyək ki, indiki Şimali Koreyanın rəhbərinin babasını da tanıyıram. Kim Ir Sen-i də tanıyıram. Onun tərcüməyə halını da bilirəm. Amma Cənubi Koreyanın prezidenti kimdir? Onu şimdi bilmir ki, olar mən də bilmirəm, baxmayaraq ki, fəal siyasətlə məşğulam. Yəni, onu mən internetə baxmam. Bir rodeo vardı, həbs olunur. Yəni, demək istəyirəm ki, o təbliğ olunan şəxsiyyətlər, atom, nüvə silahı filan, bunlar Cənubi Koreyada yoxdur. Amma Cənubi Koreya, küçəyə çıx, hər yerdə Cənubi Koreyanın avtomobillərini görəcəksən. Texnikanın satıldığı, texnologiyanın satıldığı tükanlara gir, hər yerdə Cənubi Koreyanın məhsullarını görəcəksən. Yəni, Cənubi Koreyanın elə şirkətləri var ki, onların illik büdcəsi Rusiya Federasiyasının illik büdcəsindən çoxdur. Yəni, dünya bura doğru gedir və biz Azərbaycanı ora doğru aparmalıyıq. Biz kimərsənə doğru getməli deyilik. Biz demokratik dünyaya, azad dünyaya, insanların xoşbaxt olduğu dünyaya, insanların öz bacarığını, qabiliyyətini, istedadını sərf etmək imkanları olan bir cəmiyyət yaratmaq istiqamətində getməliyik. Yəni, bunun üçün Azərbaycan xalqının kifayət qədər potensialı var. Azərbaycan xalqının kifayət qədər tarixi ənənələri var, istedadı var və mən hesab edirəm ki, indi xüsusilə Qarabağ problemi bu şəkildə həll olunduqdan sonra, yəni xalqın gücü hesabına həll olunduqdan, ordunun gücü hesabına həll olunduqdan, millətin inamının nəhayət özünə qayıtması nəticəsində həll olunduğu bir məqamda biz bu imkanları əldən verməməliyik və Azərbaycanın bu istiqamətdə inkişafına nail olmalıyıq. Dediyiniz bütün məsələləri təbii ki, indi Fikrət Bey fikrini bildirəcək, amma burada təbii ki, millətimiz, dövlətimiz birlikdə qalibəni qazanır və burada... Təbii, millət elə dövlətin tərkib hissəsidir. Mən onu demək istəyirəm, yəni burada o birlik bir adam təkrarladı ki, bu birlik yaranmışdı və mən indi Arif bəyə bir məsələdə razıyam ki, O, həmən həmrəylik, yəni ki, 44 günlük ərəfəsindəki həmrəylik indi o yaranmışdı, xalq, hakimiyyət, dövlət oldu. Yaranmışdı, o düzdür, o həmrəylik artıq yoxdur, ondan mən tamamilə razıyam, o həmrəylik. Niyə yoxdur sizcə və Arif bəyin dediklərini təbii ki, fikirlərinizi işidir? Gəlin, öncə siz Arif bəyə sual ünvanlayanda bir qədər siyasi motivlərlə başladınız. Ona görə icazə verin, mən də elə oradan başlayayım. Buyurun, buyurun. Gəlin bu məsələlərin üzərinə. Öncə onu deyək ki, bugün siyasi, dünyanın siyasi meydanında elə bir hadisələr baş verir ki,
bu dünya siyasi mənzərəsini köklü şəkildə dəyişə biləcək qədər hadisələr baş verir. Gəlin bir qədər faktlarla, rəqəmlərlə bu dediyimiz sözləri əsaslandıraq. Bu günlərdə Avropa İttifaqı prezidenti Charles Michel'in bir bəyanatı oldu. Avropa demək Avropa İttifaqının büdcəsi, hərbi büdcəsi ilə bağlı. Baxın, demək gələn il üçün yadırsa Avropa İttifaqının hərbi büdcəsini 10-12% qədər artırmaq nəzərdə tutulur. Bütün o ittifaqa daxil olan ölkələrin hərbi büdcələri bu şəkildə artır. Yaxın 10 il ərzində Charles Michel bunu bəyan eləyir və eyni zamanda silah istehsal edən müəssisələrə, korporasiyalara, kampaniyalara çağırış eləyir. İstehsal edin, biz bunun hamısını alacağıq. Müasir silahları istehsal edin. Biz bunun hamısını alacağıq. Demək, 60 milyard təkcə 22-ci ilin büdcəsindən, hərbi büdcəsindən 270 milyardlıq hərbi büdcənin əvvəla bir il öncəyindən müqayisədə bir 30 milyard euro artıbdır bu büdcə, haradasa bir 12%-dən yuxarı artım deməkdir. Və o büdcənin 60% hərbi sənayenin inkişafına gedir. 60 milyard eurosu haradasa hərbi sənayenin inkişafına gedir. Və yaxın 10 ildə hər il 60 milyard euro hərbi sənayenin inkişafına Avropa İttifaqı vəsait ayırır. Bu 10 il ərzində 600 milyard euro vəsait deməkdir. Və o çağırış ki, siz istehsal edin, biz alacaq. Bax, yaxın bir il içərisində, bu ilin içərisində, bir ilin içərisində böyük həcmlər qoyulub ortalığa. Bu yaxın aylar içərisində Avropa İttifaqı, demək ki, müasir, belə deyək ki, bu uzaq vuran silahların mərmilərini, 1 milyon mərmi istehsal edib Ukrayna demək ki, vermək niyyətindədir. Artıq bunu konkret qoyublar və konkret çalışır deyirlər ki, bugün Ukraynada baş verən hadisələrə biz orada baş verən hadisələr sanki bizlə baş verir. Biz bugün Ukraynanı müdafiə etməsək, sabah özümüz müdafiəsiz qalacaq ki, bu çağırışlar açıq. Doğrudur və məntiqli. Və təbii ki, yaxın şərqdə baş verən olaylar, bir qədər bu Ukrayna məsələlərindən diqqətin yayındırılması, bilirsiniz, orada Rusiyanın, İranın bu məsələlərlə bağlı mövqeyi, bu artıq bütövlükdə dünya siyasi xəritəsində, dünya siyasi müstəvisində vəziyyəti yetərincə gərginləşdirir. Biz bilmirik 5 ildən, 3 ildən sonra nələr olacaq, 3 ildən, 5 ildən sonra nələr olacaq. Bax, bu məsələnin bir tərəfi. Bütün bu hadisələr fonunda bizim Qarabağı yatıb yuxuda görmədiyimiz bir şəkildə, bunu deyək, etiraf edək, işğaldan tamamilə azad etməyimiz. Bax, şəxsən mən məsələ prosesləri görürdüyüm, izləyirdüyüm onun hətta o 44 günü müharibədən sonra ermənilərin ki, bir bölümü qalmışdı, bir toplumu qalmışdı, ərazilərdə yaşayırdı. Onların oradan çıxacağına müəyyən bir şübhə ilə yanaşırdım. Biz bunları nə cür çıxarda bilərik? Bir də o liderlər həbs olunmasına doğrudan da biz onların təhsil edilmək. Nə cür çıxardacaq? Bunlar nə cür çıxacaqlar? Yəni, bu torpaq tamamilə təmizlənə biləcəkmi? Suallarını özümüzə verirdi, yalnız verirdiyiz bizə. Mən hesab edirəm ki, bu uğur beynəlxalq siyasi müstəvidə balanslaşdırılmış ağıllı hökumətin siyasətinin və təbii ki, güclü ordu hazırlamağın ikisinin bir araya gəlməsi ilə həll olundu. Tək bir məsələ ordu yaratmanın, güclü ordu yaratmanın biz bu məsələni həll edə bilməzdik. Əgər biz beynəlxalq siyasi müstəvidə uğurlar qazanmasaydıq, bu iki gücü bir araya gətirməsək, bu iki uğuru bir araya gətirməsəkdik, biz bu qələbəni qazana bilməzdik. Təbii, güclü müttəfiqlər əldə etməsəkdik. Bəli, bəli, çox şeylər burada, indi onu detallaşdırdıq, detallaşsa gələ saatlarla burada danışaq. Və bugün bu məsələnin həllindən sonra təbii ki, indi Arif bəy burada çıxışında deyir ki, son zamanlar, bax, demokratiya ümumiyyətlə nədir? Demokratiya ədalətin bərpasıdır da, düzdür. Hər məsələnin həllinə ədalətli yanaşım. Həmişə ədalətli olmur. Bəzən görürsünüz ki, Hitler də demokratik yolunu tərəf hakimidir. Biz demokratiyanın beşiyi sayırıq. Avropanın demokratiyanın beşiyi sayırıq. Bu demokratiya haradaydı 30 il? Bizim haqqımızı niyə tapdalayırdı bəs bu demokratiya? Niyə görə 30 ildə bir gerçək bir addım atmadılar? Bir indi də tapdalamadılar, davam edirlər. İndi də davam edərdilər. İndi də istəyirlər ki, bizim nətərdir? Bu da bu ocağın sönməsi, bu münaqişə ocağının sönməsi, burada separatizmin kökünün kəsilməsi. Bunların əlini qolunu bağlayır. Bunlar hansı adla gəlib bura girəcəklər? Amma o məntiq doğru deyil ki, əgər belə etsə demokratiya olmamalıdır. Yox, o anlama gəlmir. Onlar demokratiyanın nəticəsində uğurlar qazanır. O anlama gəlmir, Kamran bəy. Siz bilirsiniz ki, o anlama gəlmir mənim fikirlərim.
söhbət ondan gedir ki, yəni bu demokratiya deyib Azərbaycanda, Azərbaycan qanunlarını aşaraq, onları ayaqlayaraq, kimlərəsə, qanun var, qəbul olunur, bu qanundur. Sən bu qanunu nə cür ayaqlaya bilərsən? Kiməsə, deyilib ki, qrantlar qeydiyyatdan keçməlidir. Niyə görə qrantları qeydiyyatdan keçirtmədən kimisə maliyyələşdirirsiniz? Niyə görə o səfirlər Xarici İşlər Nazirliyinə dəvət olundular? Və bilirsiniz necədir? Biraz belə bir atmosfer yaranıb ki, bu dövlətlər əvvəllər olduğu kimi yenə də o yuxarıdan baxmaqda davam edirlər, amma başa düşmürlər ki, bugün Azərbaycan həmən Azərbaycan deyil. Bugün Azərbaycan böyük regionda söz sahibi olan bir dövlətdir. Bugün Azərbaycanın iştirakı olmadan bu regionda heç bir transmilli layihə reallaşa bilməz, mümkün deyil. Bugün Azərbaycan artıq Orta Asiya məkanında, belə deyək də, o məkanında... Türkistan məkanı deyək gəlir. Bəli, Türkistan məkanında artıq söz sahibi də çevrilir. Bax, o axırıncı zirvə toplantısı keçirildi burada. O, bilirsiniz, BMT-nin, o, demək ki, Orta Asiya, Asiya ölkələrinin, demək, iqtisadiyyatlarına dəstək bir proqram var. BMT-nin proqramıdır, bəli. O zirvə toplantısını Azərbaycan təşəbbüskarı oldu, burada keçirildi. Yəni, Azərbaycan artıq bütün beynəlxalq platformalarda, beynəlxalq müstəvilərdə söz sahibi olan bir dövlətdir. Ona görə də bax, gördünüz indi, Amerikanın baskıları oldu bizə qarşı. Biz, sanki bizi bir sınaqdan çıxartmaq istəyirdi. Görək, bunlar bu baskılara nə cavab verəcəklər? Cavabımızı verdi, sözümüzü dedik. Qayıtlar geriyə, döndülər geriyə. O zəngin özü bir üzrxahlığıdır. Mən şəxsən belə dəyərləndirirəm. İndi siyasətçilər nə cür dəyərləndirirlər? Onu müzakirə edəcək, o Brian gəlməsini müzakirə edəcək. Yəni, bax, söhbət bundan gedir ki, bugün indi deyilir ki, xaricdə təhsil olanları, Arif bəy deyir ki, xaricdə təhsil olanları biz bugün sıxışdırırıq. Bəli, xaricdə təhsil almaq hələ heç nə demək deyil. Bugün xaricdə təhsil olanların əksəriyyəti çoxu böyük-böyük vəzifələri irəli çəkilir. Hamımızın gözünün qabağında baş verir. Amerikada, İngiltərədə, nə bilim, Almaniyada, Avropanın başqa-başqa ölkələrində xarici dillərdə təhsil almış gənclər hamısı vəzifələrdə irəliyə çəkilir. Amma indi bir qrup gənc bir başqa yol tutubsa, hansısa bir qanunlara ayaqlayaraq qrant alıb Azərbaycan dövlətinin əleyhinə hansısa bir iş aparırsa, Azərbaycan dövləti bunu cəzalandırırsa, burada nə var ki? Azərbaycan dövləti özünün qəbul etdiyi qanun tələblərinə riayət olunmasını istəyir. Yəni, bunu bir qədər biraz, belə deyək də, səmimi danışaq, ayrı don giydirməyək bunları. Qanunu pozmağa heç kimin haqqı yoxdur. Necə, biz Amerikada hansısa bir qanunu poza bilərik mi? Yoldan bir balaca kənara çıxdınsa, şişəklə gedirsən, bilməm, olubsuz, olmayıbsuz. Qonşunun həyətinə, orada həyət yoxdur da. Orada polis ümumiyyətlə bir çox... Yox, hasar filan yoxdur. Ehtiyyatlı davranmazdın. Hasar filan yoxdur. Sən birdən çaşıb o getdiyin teritoriyadan bir-iki adım qonşunun həyətinə ayaq atsan, orada səni silahla vura bilər ki, mənim həyətimə keçdi və qanun olmaq. Polisin də sən silahla vurması çox da çətin. Qanun onun tərəfində. Əlbəttə düz qaldırmasan, düz qaldırmasan. Bəli, qanun onun tərəfindədir. Ona görə qaydalar, qanunlar, ölkənin, dövlətin qanunları var. Bu qanunları çiynəmək heç kimin haqqı deyil. İndi bu məsələnin ətrafında Abzas media qrupu ilə əlaqədar mətbuat yazır, sosial şəbəkələrdə yazırlar, kimlərsə həbs elədilər, kimlərsə söz azadlığı boğuldu, demokratiya boğuldu. Demokratiya, o qərbin düşündüyü demokratiya, onun sərhədlərindən kənarda onların maraqlarıdır. Onlar burada maraq axtarırlar. Bütün qərb də eyni deyil, Şükrət bəy. Bütün qərb də eyni deyil, mən deyil. Onlar da gəlin eyniləşdirmək. Allahın deyilsiniz, amma məncə elə deyil. 44 günlük savaşda bizə qarşı Fransa qətnamə qəbulləmək istəyirdi, Böyük Britaniya ona veta qoydu. İndi Britaniya ilə bizim münasibətlərimiz... Biz mənə deyiləm, eyni deyil, qərb eyni deyil. Mən Amerika ilə münasibətlərimizin tarixi var. Amma belə dərindən baxanda o rənglər biraz fərqli ola bilər. Fərqli. Amma mahiyyət itibarilə bunlar hamısı İngiltərədə bütün tarixi boyu... Doğru, onunla mən razıyam. Bütün bölgələrdə, maraq axtarıbdır. Öyledir. Axtaran dövlətdir. Amerika bir gün axtarıb. Hərkəs öz marağını axtarıb. Fransanın nə işi var bugün? Fransanı Afrikadan vurub çıxardıblar. Rədd eləyiblər oradan. O burada nə axtarır? O burada hər hansı bir formada lövbər salmaq istəyir. Doğru. Bizim maraqlarımıza ziddir. Biz bunu qoymayacağıq. Bizi tarixin olaraq bizə düşməndir və bizdən də Gəl, siz gəlin indi Əlavə əlavəsi yoxdursa biz keçək. Çünki baxın, bizim... Burada səslənənə bəzi fikirlərə münasibət bildirməliyəm təbii ki. Bunu bildim təbii ki, bizdə hər şey demokratikdir. Bizim demokratik məqam axtarsınızsa o pres klubu da buraya deyə bilər. Təəssüf ki, bu pres klubu haqqında deyirsinizsə başqa, amma təəssüf ki, Azərbaycanda hər şey demokratik deyil və Fransanın Azərbaycana münasibəti Fransa demokratiyası ilə bağlı deyil. Bu Fransa dövlətinin
geopolitik siyaseti ile bağlı. Yani eğer biz bu şekilde demokratizona itiraz bu şekilde biz bu şekilde biz yanaşırıqsa ki tutaq ki demokratik ülkeler Azerbaycan'ı müdafiə etmediler. Evvela siz yaxşı bir nümunə çektiniz. Elə Böyük Britaniyanın dünyanın en demokratiyanın beşiği olan dövlətlərindən biri və Fransa'dan daha qüdrətli olan dövlətlərindən biri Böyük Britaniyadır. Elə Türkiyədə də müəyyən problemler olsa da, hər halda çox partiyalı sistem mövcuddur, azad seçkilər mövcuddur, normal bir yerli özünü idarə etmə sistemi mövcuddur. Bu, Türkiyəni zəiflədən amil deyil, əksinə bu Türkiyəni gücləndirən amillərdir. Əgər bu cür yanaşsaq ki, yalnız demokratiya və avtoritarizmlə bağlıdır. Yəni bu dünyada bugün ən avtoritar dövlətlərdən biri və ən avtoritar liderlərdən biri dövlət Rusiyadırsa, lider də Vladimir Putindir. Yəni 30 il ərzində demokratiya haradaydı sualını verən hər kəs 30 il ərzində bu avtoritar Rusiyanın Qarabağda nə işi vardı? Bu sualı da verməlidir. Bu da məntiqlidir. Yəni ədalətlidir. Mən yalnız İlham Əliyevdən statlarla bu məsələ haqqında fikrimi bildirmək istəyirəm. Yəni İlham Əliyev Rusiya televiziyasına verdiyi müsahibələrdə də, rus dilində verdiyi, ingilis dilində verdiyi bir çox müsahibələrdə də, o cümlədən Avropa televiziya kanallarına verdiyi müsahibələrdə də nəinki indiki məqamda, hətta 92-93-cü illərdə, 94-cü ildə Azərbaycan ərazilərinin Rusiya silahlı qüvvələrindən qüvvələri tərəfindən işğal olunduğunu bəyan edibdir. İlham Əliyevdən sitat gətirirəm. O dedi ki, əgər 93-cü ildə Rusiya silahlı qüvvələri birbaşa iştirak etməsəydi, Ermənistan Azərbaycan ərazilərini işğal edə bilməzdi. Doğru deyil. İndi bu avtoritarizmlə bağlı olan məsələdir, yoxsa Rusiyanın Azərbaycana yönəltdiyi geopolitik siyasətlə bağlı bu, olan bir məsələdir. Çox maraqlıdır ki, çox maraqlıdır. İranın mövqeyi o qədər də ki. Məsələn, Fransanın qəbul etdiyi haqsız, yəni Müsavat Partiyası olaraq bizim sərt şəkildə mövqeyimizi bildirdiyimiz bəyanatlar Rusiyanın silahlı qüvvələrinin birbaşa işğalçılıqda iştirak etməsindən daha ciddi bir problem kimi cəmiyyətə təqdim olunur. Amma o daha ciddi problem deyil. Daha ciddi problem məhz Azərbaycan ərazisində bugün də heç bir zərurət olmadan Rusiya silahlı qüvvələrinin yerləşdirilməsidir. Özü deyir ki, cənab prezident özü deyib bunu. Ondan da ciddi... Onu da deyib. Sonra elə Amerika televiziyasında müsahibə verərkən 44 günlük müharibə ərzində pulsuz olarak, hədiyə olarak Rusiyanın deməli Ermənistana silah verdiyini də bəyan edibdir. Yəni bunlar faktlardır. Yəni mən yalnız ondan sitatla bunu deyirəm, amma başqa da faktlar mövcuddur ki, Azərbaycan əraziləri üçün də deyilir, ki də deyilir. Yox, yəni Fransanın silahlı qüvvələri Azərbaycan ərazisində olublarmı nə vaxt? Ola bilməzlər artıq. Ola bilməzlər, heç əvvəl də olmayıblar, tarixən də olmayıblar. Təbii ki, Fransanın Azərbaycana qarşı tutduğu mövqe yanlış mövqedir, pis mövqedir, ədalətsiz mövqedir. Amma Fransanın Azərbaycana tutduğu mövqeni bütövlükdə bir demokratiyanın bir problemli bir idarəçilik sistemi, idarəçilik quruluşu olduğu kimi təqdim etməyə heç bir əsas vermir. İndiki şəraitdə bizim xüsusilə bu yaxın şərqdə baş verən hadisələrdən əlaqədar mən elə gəlir ki, Azərbaycan cəmiyyətində fəallıq həddən artıq yüksəkdir. Yəni, bu qədər fəallığa ehtiyac yoxdur. Çünki açığı, baxın, İran Qəzza bölgəsini əsas müdafiə edən dövlətlərdən biridir. İran konfliktə qarışmır. Çəkildi bura başlayan. Hətta Hizbullah qarışmır. Hizbullah da çəkildi bura. Qarışmır. Hətta Fələstinin azadlıq hərəkatı. İsrailə ən ciddi və birmənalı müdafiə edən dövlət Amerika Birləşmiş Ştatlarıdır. Amerika Birləşmiş Ştatları da qarışmır. Gəmilərini sürdülər, amma gəmilər yerində. Tərbəhlərini vuraram, onu deyir. Yəni, faktiki olaraq, istər Amerika Birləşmiş Ştatları, istər o tərəf, istər İran və digər Qəzza bölgəsini, Fələstini müdafiə edən tərəflər bu məsələdə yalnız açıqlamalar verməklə, fikirlər bildirməklə öz bölgələrini ortalığa qoymaqda kifayətlənirlər. Döyüş əməliyyatları məhz o ərazidə gedir. Eyni şeyi biz Ukrayna haqqında da deyə bilərik. Yəni, Ukraynanın özündə də tərəflər düzdür, məsələn, qarışırlar, məsələn, qərb silah verir filan, amma müharibə Ukraynanın ərazisindən çıxmır, müharibə Ukraynanın ərazisində gedir. Yəni, məsələlər orada aydınlaşır, orada həll olunur, orada lokallaşır. Yəni, bütün bu məsələləri nəzərə alaraq biz hadisələrə münasibət bildirməliyik. Mənə elə gəlir ki, məsələn, təbii ki, biz
ədalətin tərəfindəyik. Yəni orada Həmasın atdığı addımların nəticəsində, onların həyata keçirdiyi terror əməliyyatı nəticəsində bu konflikt başladı. Yəni 7 oktyabr terror. Düzdür, konfliktin tarixi uzun illər bundan əvvəl. İkinci dünya müharibəsinə gedir, amma son dövrdə bu konflikt belə başladı. Amma bu heç də İsrail dövlətinə əsas vermir ki, orada apardığı döyüş əməliyyatları nəticəsində minlərlə uşağın, minlərlə qadının, minlərlə mülki şəxsin həlak olmasına gətirib çıxaran hərbi əməliyyatlar aparsın. Yəni, məsələdə mənim mövqeyim bundan ibarətdir ki, orada bu döyüş əməliyyatları dayandırılmalıdır. Hı. Bu məsələlər danışıq yolu ilə, müzakirələr yolu ilə... Niyə Həməsdən danışığa gedirlər? Orada əgər Orada əgər Fələstin əhalisi ilə danışıqlara getmək istəyirlərsə, Fələstini təmsil edən adamlar da tapa bilərlər elə Fələstinin özündən. Hətta başqa orada, məsələn, Türkiyə vasitəçilik edə bilər, orada, məsələn, Misir vasitəçilik edə bilər. Yəni, əgər siyasi iradə olsa, siyasi iradə olsa, danışıqlar yolu məsələləri müzakirə etmək mümkün ola bilər. Yəni, 2 milyon əhalini təbii ki, məhv edib sıradan çıxarılmasına dünya birliyi dözümlü yanaşır. Təbii ki, heç kim istəməz. Təsadüfi deyil ki, Birləşmiş Millətlər Təşkilatında bu məsələ ilə əlaqədar səs vermək olarkən, İsrail baxmayaraq ki, dünyada çox böyük dəstəyə malik olan bir dövlətdir, amma xüsusilə bu hərbi əməliyyatları bu şəkildə aparılması, bu hərbi əməliyyatlar nəticəsində çox sayılı uşaqların, qadınların, dinc əhalinin qırılması ona gətirib çıxartdı ki, dünya dövlətlərinin mütləq əksəriyyəti burada İsrailin mövqeyindən çıxış etmədi və İsrail azlıqda qaldı. Ona görə bu məsələlərlə əlaqədar münasibət bildirərkən də biz hər tərəfdə olan məsələ, yəni təbii ki, biz Həmasın orada həyata keçirdiyi terror əməliyyatını, xüsusilə o deməli göstəriyə basqın etmək, orada olan İsrail vətəndaşı olmayan şəxsləri də oğurlamaq, zorlama hadisələri və digər bu tipli zorakılıqların videoya çəkilib yayılması və s. bunlar təbii ki, qəbul olunmaz və terror hadisəsi kimi dəyərləndiriləcək məsələlərdir. Və bir daha təkrar edirəm ki, amma bütün bunlar bu hadisələrlə heç bir əlaqəsi olmayan 10 minlərlə adamın 100 minlərlə adamın evinin dağılması, həlak olması, şikəst olmasına gətirib çıxaracaq hərbi əməliyyatlara əsas vermir. Yəni, bu məsələlərə bu şəkildə də yanaşmaq lazımdır. Azərbaycanın özünün bu məsələlərlə bağlı mövqeyinə gəldikdə isə, mənə elə gəlir ki, biz imkan daxilində çalışmalıyıq ki, bu proseslər zamanı məsələyə kifayət qədər bir mənalı münasibət bildirən Türkiyə ilə də münasibətləri normal şəkildə qoruyub saxlaya bilək və xarici siyasətimiz Türkiyənin siyasətindən əsaslı surətdə antagonist olaraq fərqlənməsin. Eyni zamanda həm 44 günlük müharibə dövründə, həm sonrakı mərhələlərdə Azərbaycana dəstək vermiş və bir mənalı şəkildə Azərbaycanın yanında durmuş İsraillə də biz münasibətlərin korlanmaması xəttini götürərək məsələlərə yanaşmalıyıq. Yəni, yanaşmamız bu şəkildə olmalıdır. Əslində, buyurun fikir edin. Çox özür istəyirəm, elə Arif bəyin son sözlərini. Buyurun. Bak, bütün bu dedikləriniz, elə bu yaxın şərqdə baş verən, İsrail ilə Həmas arasında baş verən bu toqquşma fonunda Türkiyə və İsrail ilə bizim münasibətlərin balanslaşdırılmış şəkildə saxlanması üçün nə qədər bir mürəkkəb bir məsələdir. Türkiyə bir mənalı şəkildə dəstəkləyir. Amma İsrailin orada atdığı addımların ədalətli olmadığını hamımız bilirik. Yəni, bu şəkildə O, Arif bəy dedi ki, uşaqların nə günahı var, minlərlə uşaqların ölümünün, ya qadınların. Amma bu vəziyyətdə balanslaşmış siyasət aparıb həm İsraili bizim yanımızda saxlamaq bizim müdafiəçimiz olmuş İsraili, həm Türkiyənin apardığı siyasətlə əks bir demək, siyasətə yol verməmək. Bunlar hamısı böyük ağıl, uzaq görən baxışlar tələb edir. Mən prezidentin çıxışları ilə bağlı Qarabağ, demək ki, 44 günlük savaşda Arif bəyin dediyi bəzi məsələlərə bir münasibət bildirim, qısa keçək başqa məsələyə. Bəli, mən də o çıxışlara baxmışam. Prezident o çıxışlarda Rusiyanın vaxtı ilə, həmən dövrdə ki, Rusiya Ermənistanı dəstəkləyirdi, həmən dövrdə ki, Rusiya Ermənistana silahlar verirdi və Rusiyanın mövqeyi ilə bu məsələdə bizim mövqeylərimizə kəskin fərqlər əmələ gəlirdi. Və bu bizi təbii ki, qıcıqlandırırdı. Və o qıcıq fonunda da biz ona münasibətimizi bildirməli idik. O səhifələri açıb cəmiyyətə təqdim eləməli idik və prezident də bunları çox haqlı olaraq eləyirdi ki, siz eləmişsiniz bunların hamısını. Bu günləri
Mən bir faktı da deyib, deyəsən bilmirəm, sizin efirdən demişəm, yoxsa başqa efirdən demişəm. Ölkənin maliyyə sistemini rəhbərlik elədiyim vaxtda burada bir Amerika Birləşmiş Ştatlarının səfri vardı. Richard Kozlariç. Bir de deyəsən, ardından sonra bir siyasətlə məşğuldur. Hərdən bir mətbuatda falan da görürüm onu. O tez-tez gəlib gedirdi mənim yanıma. Qarabağ məsələsini onunla müzakirə edirdi ki, oturub söhbət edirdik. O mənə bir neçə dəfə dedi, sonuncu dəfə təkidlə dedi. Dedi ki, siz, biz 97-ci ildə biz Amerika Birləşmiş Ştatlarına səfər elədik, onların rəhbərliyi ilə mən də o tərkibdə vardım. Orada demək Amerika Birləşmiş Ştatlarından elə Kazar işdə bizdən getmişdi. Bir neçə neft kontraktı imzaladıq. Əlavə olaraq bir 15-16 yadımdan çıxıbdı sayı. 15-16 əlavə neft kontraktları imzaladıq. O mənə bir söz dedi o səfərdən qayıdandan bir müddət sonra. Dedi ki, siz bu problemin həllini Amerikada axtarmayın. Bunun açarı Kremlindədir. Bunu dedi, mən sənə dost kimi deyirəm. Bunun açarı Kremlindədir. Bunun açarını Kremlindədir. Bizim prezidentimiz bu hadisələr fonunda, bəli, Rusiyanın o törətdiyi oyunlar, 30 ildə Qarabağdan çıxmamaq, o işğalda Rusiyanın rolu, bütün bu məsələlərin hamısını cəmiyyətdə hər kəs bilir. Bütün o hadisələrin o müstəvisində, o baş verənlərin Rusiyanın bizə qarşı olan münasibətinin fonunda, bu məsələdə Rusiyanın belə deyək də qıcığını yaratmadan yaranmış mövqedən yaranmış şəraitdən maksimum yararlanaraq bu problemin həllini çözə bildi. Yaxşı formalaşdırdınız onu, çünki doğrudan da Rusiyanın gözünün qabağında Türkiyə NATO-nun əsas Avropada ən güclü, qüdrətli üzvüdür, ən qüdrətli. Avropadan güclü ordusu olan bir bəli. NATO üzvü yoxdur. F-16'ların bura gəlməsi, hələ də Ukrayna F-16 gəlmir. Bax, hələ də onları çox çətin məsələdir. Senatdan səsə qoyurlar, kongresdə səsə qoyurlar, sonra deyirlər ki, bura məşqlər keçirilir. Elə belə məsələ deyir ki, bu İsrailin bizlə strateji müttəfiq olması bunlar olur. Bu böyük bir siyasi manevrlərdir və balanslaşdırılmış bir siyasi bir addımlardır və nəticə itibarilə biz istədiyimizi aldıq. Nəticə itibarilə biz istədiyimizi aldıq. Və hesab edirəm ki, bu gündə biz bölgədə heç kimin tərəfində olmamalıyıq. Bu mənim şəxsi fikrim. Öz tərəfimizdə olmalıyıq. Öz tərəfimizdə olub, öz balanslaşmış siyasətimizi aparmalıyıq. Türkiyə necə davranır? Bax, görürsünüz, NATO-nun üzüdür da. Amma Türkiyənin bölgədə dostu var axı. Siz deyirsiniz ki, heç kəsindən balans siyasəti yürütməliyik məsafə, amma Türkiyə məsələn Azərbaycanla məsafə sağlamadı. Türkiyə ilə biz münasibətdə biz bir millət, iki dövlətik də biz bunu. Amma indi bir millət artıq 6 dövlət, 5 dövlətə çevrilir. Yavaş-yavaş. Zaman-zaman olacaq bunların hamısı. Bizim Türkiyəyə də münasibətimiz bir mənalı olmalıdır. Rusiyaya da münasibətimiz bir mənalı olmalıdır. Çünki Rusiya daim Azərbaycanın təhlükəsizliyini təhdid edən bir dövlətdir. Siz haqlı olaraq dediniz ki, Fransa hardadır, Azərbaycan hardadır. Burada Fransa burada çalışır ki, öz geopolitik maraqlarını həyata keçirsin. Əgər belə yanaşsaq, Rusiya hardadır, Moskva hardadır, Zəngəzur hardadır. Maria Zaxarova deyir ki, Zəngəzur dəhlizinə Rusiya FSB-si nəzarət etməlidir. Xeyr ola. Niyə nəzarət etməlidir? İqtisadi maraqları var, ən azından. Aydındır. Fransanın da iqtisadi maraqları var. Fransa uzaqda da, 1000 kilometrlərlə uzaqdadır. Rusiya da 1000 kilometrlərlə uzaqdadır. Yəni, bilirsinizmi? Həmişə də işğal edir. Rusiyanın ümumiyyətlə Ermənistanla sərhədi yoxdur. Yəni, Rusiya özünü regional dövlət kimi aparır, amma Rusiya regional dövlət deyil əslində, belə yanaşsaq. Yəni qlobal götürsək. Burada yəni Cənubi Qafqaz. Amma Ermənistanın sərhədləri Cənubi Qafqazla deməli regional dövlət olan bir dövlət var, o da Türkiyədir. Çünki Türkiyənin həm Azərbaycanla sərhədi var, həm Ermənistanla sərhədi var, həm Gürcüstanla. İranın Azərbaycanla Ermənistanla sərhədi var, Gürcüstanla yoxdur. Rusiyanın Azərbaycanla Gürcüstanla sərhədi var, Ermənistanla sərhədi yoxdur. Yəni bu baxımdan burada regional dövlət əslində ilk növbədə Türkiyədir. Elə Türkiyənin ərazisindən baxanda Yerevan görünür. Türkiyənin Azərbaycanla sərhədi var, Gürcüstanla böyük bir sərhədi var. Deməli, Trabzondan baxanda Batumi görünür. Region də, amma Moskvadan baxanda Tbilisi görünmür, Bakı görünmür. Yəni, o region dövləti deyil. Sadəcə olaraq əraziləri işğal edə-edə gəlib Rusiya Azərbaycana yaxınlaşıbdır. Yəni, Moskva hardadır, Zəngəzur hardadır. Təxminən elə Fransa ilə eyni məsafədədir. Belə, həm də yol Türkiyə gedir axırda. Belə yanaşsa. Yəni, bu məsələlərə yanaşarkən, yəni Rusiyanın Azərbaycana qarşı tarixən də elədiklərini unutmaq. Olmaz. Və bugün də hesab etmək ki, güya daha Rusiya Ermənistanın dostu deyil, daha Rusiya Azərbaycanın dostu deyil, dostudur, bu yanlış fikirdir.
Barışacaq. Mən barışacaq. İstəyirəm ki, sizə bir məsələni də deyim. Putin belə bir fikir yayır. Tez-tez o fikri təkrar edir ki, Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıdı. Ona görə biz orada Qarabağda başqa addımlar ata bilmədik və Azərbaycan ərazini... Hansı ki, başqa planlarımız var. Yəni, güya Rusiya Azərbaycanın ərazi bütövlüyünü tanımırdı ki, Rusiya nə vaxt deyib ki, Azərbaycanın ərazi bütövlüyünü tanımıram? Sadəcə buradan çıxmaq istəmir. Bilirsiniz, çıxmaq da istəməməyi başqa, amma Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Putin bu məsələni bu şəkildə təqdim etməklə belə bir rəy yaratmağa çalışır və belə bir rəy yaratmağa xüsusilə Azərbaycanda və Ermənistanda nail olub ki, güya Rusiyanın bu məsələlərdə tutduğu mövqe, yəni həməşə olduğu kimi Ermənistan tərəfində dayanıb Azərbaycanı məhv etmək xətti götürməməsinin səbəbi Putinin Paşinyanla münasibəti ilə nə asılıdır? Əsla belə deyil. Хорошую мину при плохой игре belə deyirlər. Əsla belə deyil. Belə deyil, əlbəttə. Əsla belə deyil. Paşinyan hələ də Ermənistan hələ də ODKB-nin üzvüdür, oradan çıxmayıb. İqtisadiyyatı siz daha yaxşı bilirsiniz. Artıq dekabrın 3-cü dekadasında Paşinyan gedir Moskvaya. Ermənistan bu gündə Avrasiya Gömrük İttifaqının üzvüdür, oradan çıxmayıb. Yəni, bu gündə Paşinyan Rusiya ilə yaxınlaşmaq, Putin ilə dostlaşmaq xətti yürütmək istəyir. Amma siyasətin bu vəziyyətə gəlməsinin səbəbi Ukraynada gedən müharibədir. Rusiya zəifləyib, təsir imkanları məhdudlaşıb, Rusiya Türkiyədən ilk növbədə və müəyyən qədər Azərbaycandan asılı vəziyyətə düşüb. Bugün Rusiyanın Azərbaycana və Türkiyəyə qarşı gedərək 90-cı illərdə bu regionda davrandığı kimi davranmaq lüksü yoxdur, imkanları yoxdur. Ona görə Putin öz imkansızlığını, Rusiyanı Türkiyədən asılı vəziyyətə salan bir dövlətə çevirməsinin günahkarı olduğunu etiraf etməmək üçün belə bir görüntü yaratmağa çalışır ki, güya bütün bunları Paşinyan etdi. Güya Paşinyan Rusiyaya qarşı çıxdı və ona görə Putin bu məsələlərdə indi bu məsələlərə qarışmır və bu məsələlərə müşahidəçi rol oynayır. Amma 44 günlük müharibə dövründə Rusiya Ermənistanın yanında olur. Putin onu açıq deyib, açıq bəyan edib. Mən İlham Əliyevdən statlar gətirdim, indi Putindən statlar gətirəcəm. Putin erməni jurnalistinin niyə Türkiyə Azərbaycana 44 günlük müharibədə dəstək verdi, amma Rusiya Ermənistana dəstək vermədi sualına canlı yayımda, Valdayda onlarla, yüzlərlə jurnalistin qarşısında canlı yayımda çıxış edərək dedi ki, Türkiyə 44 günlük müharibə dövründə Azərbaycan hansı yardım etmişdisə, biz təxminən o yardım Ermənistana etmişdik. Sadəcə döyüş meydanında başqa mənzərə yarandı. Yəni, Rusiya, məsələn, Donayan, Ermənistanın müdafiə naziri. Donayan dedi ki, Rusiya bizə elə dəstək verib ki, müharibə dövründə sizin heç ağlınıza gəlməz. Heç yatsa yuxunuza girməz ki, Rusiya bizə bu qədər dəstək verə bilər. Amma reallaşdıra bilər. Amma döyüş meydanında Azərbaycan ordusu, erməni ordusuna, Türkiyə silahı, Rusiya silahına qalib gəldi. Putin indi bunu etiraf etmək istəmir. Putin ona görə buna bir başqa rəng verir, güya Paşinyanla konfliktə olduğu üçün bu məsələlər bu şəkildə gedir. Və biz bu məsələlərdən yararlanmalıyıq. Mən düşünmürəm ki, indi bu mənim bildiklərimi Azərbaycan hakimiyyətinin rəhbərliyində oturan, xüsusilə xarici siyasətlə məşğul olan adamlar bilmir. Amma təəssüf ki, təəssüflə qeyd etməliyəm ki, Azərbaycanın uzun illər həm Rusiya imperiyası dövründə Rusiyanın müstəmləkəsi olması, Sovet dövründə Rusiyadan asılı olması, sonraki mərhələlərdə Rusiyanın daim Azərbaycan üzərində baskısı, təsir imkanlarının olması Azərbaycan hakimiyyətinin canından Rusiya qorxusunu, Rusiya xofunu çıxartmayıb. Məsələn, Azərbaycan hakimiyyəti Amerikadan çəkinmir. Açıq aydın görünür ki, Amerika Birləşmiş Ştatlarında Azərbaycana qarşı hər hansı bir fikir səslənən kimi dərhal Azərbaycan televiziyaları, hakimiyyətin mətbuat orqanları, rəsmi hakimiyyət nümayəndələri, deputatlar anti-Amerikan təbliğatına başlayırlar. Amerikadan çəkinmirlər. Çünki Azərbaycan heç vaxt Amerikanın müstəmləkəsi olmuyor. Amma iqtisadi tərəfdən bu məsələyə yanaşaq. Bütün dünyada olan ümumdaxili məhsulun 25%-i Amerika Birləşmiş Ştatlarında məhsul. 25%. 20% Çinə məxsusdur, 25% Amerikaya məxsusdur. 1,7% isə Rusiyaya məxsusdur. İyidir.
1,7 faiz. Hele müharibənin əvvəlində. İndi daha da azalır. İndi 1,3. Yani təsəvvür edin. Rusiyanın gücüyle Amerikanın gücü nədir? Ama Azərbaycan tutaq ki, jurnalisti, Azərbaycan deputatı, Azərbaycan hakimiyyəti Amerikadan çəkinmir, amma Rusiyadan çəkinir. Bu hamısı tarixi yaddaşdan gələn məsələlərdir. Yəni bu tarixi yaddaşı silmək lazımdır. Bu tarixi yaddaşdan imtina etmək lazımdır. O'Brien'in indi sözləriyle əlaqədar, siz dediniz, o barədə sual verəcəksiniz. Gəlişi ilə əlaqədar. Söhbət elə ora gəldi. Yəni onun açıqlamasının indi mən baxdım Ermənistanın bir hırapararaq saytı var, rus dilli. Onlar tərcümə ediblər onun dediklərini. Məlum olub ki, onun dediklərini bir qədər sərtləşdirib tərcümə ediblər. Əslində o elə o şəkildə, bir mənalı şəkildə belə bir mövqə sərgiləməyib. Sadəcə onun dediyi sözün məzmunu nədən ibarətdir? Deyir ki, biz Zəngəzur dəhlizinin açılmasının tərəfdarıyıq. Bu dəhlizdən Azərbaycan da, Ermənistan da, Türkiyə də, Orta Asiya Respublikaları da, haradan ki bu keçəcək, onlar xeyir görəcəklər. Amma biz o dəhlizin zorakılıqla açılmasının əleyhinəyik. Biz dəhlizin, əgər xoşluqla açılması mümkündürsə, onun zorakılıqla açılmasının əleyhinəyik. Kim hazırlaşır? Təxminən bəyanat bundan ibarətdir. Yəni bu bəyanatı güya Azərbaycana qarşı Amerika Birləşmiş Ştatlarının belə bağışlanılmaz, üzərindən keçilməz bir deməli davranışı kimi dəyərləndirdilər. Amma Maria Zaxarova elə təxminən Amerikada Brian'ın vəzifəsi nədirsə, Rusiyada Zaxarovanın vəzifəsi odur. Bəlkə də Zaxarovanın vəzifəsi daha böyükdür. İşçiləri, sirkli işçilərdə fərq var, onu nəzərə alırsınız. Ola bilir. Məsələn, Zaxarova nə dedi? Dedi ki, Zəngəzur dəhlizi üzərində Rusiya qoşunlarının, Rusiya FSB-sinin nəzarəti olmalıdır. Heç ona reaksiya verən oldu mu? Xabiz deyirsən, müqavilədə nəzər qol çəkilir, baxa deyirsən. Yox, müqavilədə ümumi şəkildə o məsələ. Müqavilə qatırı yoxdur, təbii ki. Əslində, o müqavilə əslində heç əvvəldən yox idi. O bir bəyanatdır, heç müqavilə dedi. Onunla razıyam, amma... Bu bir bəyanatdır. Nə Rusiyada təsdiq olunmuyor, parlamentdə ratifikasiya olunmuyor, nə Azərbaycanda, nə Ermənistanda. Və faktiki olaraq Ermənistan bu müqavilədən çıxıb. İkincisi, bu müqaviləyə səbəb olan əsas, yəni bu müqavilənin səbəbi nə idi? Qarabağda yaşayan ermənilərin təhlükəsizliyinə təminat vermək üçün mü gəlmişdi Sühməranlılar olan? İndi yox. Bu problem mövcud deyil. Yəni, erməni əhalisi könüllü olaraq Qarabağdan çıxmaq barədə qərar qəbul ediblər. Bu, onların ümummilli bir qərarı olub və o qərar əsasında da Azərbaycan ərazisini tərk ediblər. Halaldır bizə dedilər, erməni millət gəlir. Əslində, faktiki olaraq, yəni bu onların hüququdur. Yəni birini qoyub birini danışır. Yəni mən beynəlxalq tədbirdə də bu məsələlərlə bağlı bu yaxınlarda Viyanada erməni nümayəndələri Paşinyanın da danışıqlar üzrə səlahiyyətli nümayəndəsi, o cümlədən erməni müxalifətinin nümayəndələrinin də iştirak elədiyi yerdə bu fikri səsləndirmişəm ki, erməni əhalisi Azərbaycan qanunlarına tabe olmaq, Azərbaycanın vətəndaşlığını qəbul etmək, Azərbaycan bayrağı altında işləmək istəmir. Bu onların hüququdur. Bu hüququ kim poza bilər? Biz yenə də təklif edirik ki, bunları qəbul et. Məsələ üçün, erməni əhalisinin daha çox hissəsi Ermənistandan kənarda yaşayır. Düzdür, Azərbaycan əhalisinin də daha çox hissəsi Azərbaycandan kənarda yaşayır, amma Şimali Azərbaycandan kənarda yaşayır. Bəli, bəli. Və əhalimizin əksəriyyəti canoblu, şimallı götürürsək, elə Azərbaycanda yaşayır. Amma erməni əhalisi özləri elan edirlər ki, 10 milyondular. İndi hər halda bir 6-7 milyon ən azı erməni əhalisi var bütün dünyada, onun 3 milyonun altında əhali İrəvanda yaşayır. Ermənistanda yaşamaq istəmirsə erməni xalqı, onlara kimsə deyir mi ki, onları Ermənistandan deportasiya ediblər? Demirlər axı. Azərbaycanda da onlar yaşamaq istəmirlərsə, niyə onların Azərbaycandan getməyi bizim onları deportasiya etməyimiz kimi dəyərləndirməlidir? Yəni, beynəlxalq tədbirlərdə də biz bu məsələləri Ermənistanın rəsmi şəxslərinin üzünə deyirik və bu mövqeyimizi bu şəkildə də, açıq şəkildə də ortalığa qoyuruq. Yəni, belə olan şəraitdə, belə bir vəziyyətdə Azərbaycanın indi, həm də ki, bizim ətrafımızda yaranan bu uğurlu geopolitik şərait, və indiki bu vəziyyətdən istifadə edərək Azərbaycanı önə çıxartmaq, məsələn, yenə deyirəm, eyfariyyə qapılmaq, Azərbaycan Asiyanın ən təsirli ölkələrindən biridir. Təbii ki, Azərbaycanın təsir imkanları bundan əvvəl olan, 5 il əvvəl olan məsəl üçün təsir imkanları elə eyni deyil. Eyni deyil. Azərbaycan təsir imkanları artır. Subyektdir, siyasi subyektdir. Məsələn, fikir verin, Blinken İlham Əliyevə zəng vurdu. Bəli. Baxmayaraq ki, Azərbaycanda Amerika Birləşmiş Ştatlarına qarşı çox sərt bir mövqələr vardı. Amerika Birləşmiş Ştatlarının səfiri Xaricilər Nazirliyinə çağırılmışdı və s. Niyə zəng vurdu? Çünki
necə ki maraqların təmin olunmasından danışırdı. Amerika Birleşmiş Ştatları Cənubi Qafqaz regionunda öz təsir imkanlarını artırmaq istəyir. Və Azərbaycanla hesablaşmadan, Azərbaycanın mənafelərini, maraqlarını nəzərə almadan mümkün deyil. Azərbaycanda təsir imkanlarının artırılması mümkün deyil. Qafqazın... O onların maraqlarıdır. Bizim maraqlarımız nədir? Mən yenə Putin'dən sitat gətirəcəm. Vladimir Putin dedi ki, erməni jurnalistinin sualına cavab olaraq, yenə Valdayda, dedi ki, əgər Qarabağ problemi, Qarabağ nizamlanması məsələsi konkret olaraq Amerika Birləşmiş Ştatlarının senarisi üzrə getsə, Qarabağ Azərbaycanın ərazisi kimi tanınacaq. Bu, hələ, deməli, bu son antiterror əməliyyatından əvvəl deyilən bir məsələdir. Yəni, indi belə olan halda, indi burada tutaq ki, bu UCID-ni ləğv edirlər Azərbaycanda. Müsavat Partiyası olaraq, mən elə Müsavat Partiyasının həm başqan mavini, həm başqanı olaraq, 30 ildir, 30 ildən çoxdur Azərbaycanda siyasətlə məşğulam. Bizim partiyamız heç vaxt UCID ilə heç bir əlaqəsi olmayan bir təşkilatdır. UCID daha çox hakimiyyətlə işləyibdir. Daha çox qrantları hakimiyyətə veribdir. Yəni, hakimiyyətin nümayəndələrinə veribdir. Nazirliklərə 100 minlərlə, bəlkə də toplam olaraq götürsək, Azərbaycanın rəsmi hakimiyyət strukturlarına onların verdiyi qrantların miqdarı milyonlarladır. Yəni, o, Abzasnet'in jurnalistlərinin həbsindən söhbət getdi. Yəni, bu məsələyə mən münasibət bildirməyə bilmərəm. Onlar o qrant aldıqlarına görə həbs olunmuyublar. Orada, burada deyildi ki, deyilir ki, araşdırma aparsınlar, bu monopolistlər üzə çıxartsınlar, bu məsələlər barədə fikirlər yazsınlar. Onlar apardıqları araşdırmalara görə. Deyə, məsələn, hər kəs deyir qanuna əməl etməlidir. Bəli, onlar qanunsuzluqlar haqqında yazıblar. Orada onların yazdıqları qanunsuzluqlarla əlaqədar fakt üzrə cinayət işi qaldırılıbmı? Onların yazdıqlarının həqiqət və ya yalan olması araşdırılıbmı? Onların yazdıqları əgər yalandırsa, böhtandırsa, böhtana görə onlara qarşı ittiham irəli sürülübmü? Yəni, təbii ki, bu cür olan halda, yəni qanunsuzluqlardan yazan jurnalistlər əgər həbs olunursa, onda təbii ki, ölkədə qanunsuzluğun çəklənməsi üçün, qanunsuzluğun inkişafı üçün şərait yaranacaq. Və belə bir şəraitin yaranması, ölkədə belə bir etimadsızlıq mühitinin yaranması, qeyri-bərabər rəqabət şəraiti, yəni bərabər hüquqi rəqabət şəraitinin olmadığı bir şəraitin yaranması, biz müharibədə qalib gəlsək də, bundan başqa da, deyək ki, geopolitik vəziyyətimiz daha da yaxşılaşsa da belə, Azərbaycan cəmiyyəti xoşbəxt bir cəmiyyət olmayacaq, inkişaf edən bir cəmiyyət olmayacaq. Elə gözümüzün qarşısında nümunə kimi İkinci Dünya müharibəsini götürək. Acınacaqlı şəkildə məğlub olan və paytaxtı Berlin şəhərində darmadağın edilən Almanya, amma müharibədə qalib gələn şərti olaraq deyək ki, Rusiya. Rusiyanın inkişafı hansı səviyyədədir, Almanyanın inkişafı hansı səviyyədədir. Yəni, yalnız müharibədə qalib gəlməklə, yalnız ərazi bütövlüyünü təmin etməklə ölkənin, dövlətin inkişafına nail olmaq mümkün deyil. Düzgün daxili münasibətlər qurulmalıdır, ölkədə azad cəmiyyət olmalıdır, ölkədə hüquqi dövlət yaranmalıdır, qanunlara əməl olunmalıdır, azad məhkəmə sistemi olmalıdır, söz və ifadə azadlığı olmalıdır. Yəni, inkişafı təmin edən əsas amillər budur. Mən Şimali Koreya, Cənubi Koreya dedim. Elə, məsələn, Alman xalqı, mentallıqdan söhbət gedir. Şərqi Almanya ilə Qərbi Almanyanı müqayisə edək. Artıq 91-ci ildə birləşiblər, 32 il keçibdir birləşməsindən. Bugünə qədər Şərqi Almanyanı, baxmayaraq ki, qısa müddət ayrı qalmışdılar. Elə o vaxtın özündə, mən Almanya Demokratik Respublikasında hərbi xidmətdə olmuşam. Həmin o dövrdə də elə Almanya Demokratik Respublikası da postsosialist məkanında nümunəvi bir idarəçilik sistemi olan, yəni bizim arzulaya bilmədiyimiz hətta o dövr üçün bir iqtisadi münasibətlər, qarşılıqlı münasibətlər olan bir dövlət idi. Bununla belə o cəmi o qısa bir müddət ərzində, deyək ki, 40-cı illərin sonu, 90-cı illərin əvvəllərinə qədər ayrı olması və burada avtoritar idarəçilik sisteminin, orada isə azad bazar iqtisadiyyatı, liberal münasibətlər, azad cəmiyyətin olması ona gətirib çıxarıb ki, bugünə qədər Şərqi Almanyanın səviyyəsini gətirib Qərbi Almanyanın səviyyəsinə çatdıra bilmirlər. Mümkün olmur. İnsanların mentallığını gətirib çıxara bilmirlər. Yəni, biz başqalarının səhvlərini görə-görə həmin səhvi etməli deyilik. Yəni, ölkədə demokratik cəmiyyət, azad cəmiyyət yaratmaq, hüquqi dövlət yaratmaq, azad məhkəmələrə nail olmaq, söz mətbuat azadlığı, sərbəst toplaşma azadlığının verilməsi, azad seçkilərin keçirilməsinə nail olmaq lazımdır. Yəni, yalnız bu yolla biz Azərbaycanı doğrudan da regionun və bütövlükdə
bu Avrasiya məkanının daha təsirli, daha güclü dövlətlərindən birinə çevirməyə nail olacaq. Şərif bəy, buyurun, siz de sözünüzü deyin, bizim 10 dəqiqəmiz, hətta 7 dəqiqəmiz var. Aydın, mən bir neçə kəlmə demək Rusiya ilə bağlı məsələlərə münasibətimi bildirmək istəyirəm. Arif bəy burada çıxışında biz Amerikanı tənqid edirik, amma Rusiya qarşı heç bir şey yetmirik. Əvvəla Rusiya Amerika deyil və Rusiya Fransa da deyil, bunları biz bilirik. Təkcə uzaqlıq baxımından deyil, məsafə baxımından deyil. Rusiyanın davranışları bizim müstəqillik əldə etdiyimiz dönemden bu tərəfə biz onu təhlil etsək, elə vaxtilə bir məkanda olduğumuz ölkələrə qarşı. Ukrayna, Moldaviya, Gürcüstan, bizim özümüz, Orta Asiyada, Qazaxıstan, hamısı gözümüzün qabağındadır. Rusiya cığal bir ölkədir. Siyasi cığal bir ölkədir. Və bu cığallığı çox məmnuniyyətlə edirik. Bugün Gürcüstanla Rusiyanın sərhədlərində 10 kilometrlərlə Ermənistanın demək ki, o məhsul daşıyan avtomobilləri düzülüblər. Rusiya sanitar xidməti icazə vermir ki, sizin məhsullarınız bizim standartlara uyğun deyil. Nə oldu? Dünənə qədər niyə uyğun gəldi? Bugün uyğun gəldi. Rusiya belə bir cığal dövlətdir. Mən Rusiyada yaşadığım dövrdə dəfələrlə bunun şahidi olmuşam. Lukashenko, Belarusiyanın prezidenti bir, belə deyək, daha Rusiyanın xoşuna gəlməyən, Putinin xoşuna gəlməyən bir bəyanat verən kimi oradan gələn ixrac məhsullarına, xüsusilə də aqrar sektorun məhsullarına, ət, süt məhsullarına, hamısına sanitar xidməti qadağa qoydu ki, bu standartlara uyğun deyil, burada nə bilim, nə var, nə yoxdur. Yəni, Rusiya belə bir ölkədir. Bugün Rusiyanın ərazisində, indi hərə bir rəqəm deyir, mən də bir Rusiyada 14-15 il yaşamış adam kimi, bir Moskvada əgər 1,5 milyon insan yaşayırsa, Peterburqda bir 800 minə qədər insan yaşayırsa, baxın Rusiyada nə qədər milyonluq şəhərlər var, onların hamısında uzaq şərqdən Kaliningrada qədər bazar dükanında Azərbaycanlılar və başqa sahələrdə işləyirlər, yaşayırlar, varlar. Rusiya, bax, bu yaxınlərdə parlamentdə bir qərar qəbul elədilər. Ermənistanda sürücülük vəzifəsinin Rusiyanın arasında işləməməsi haqqında. Bu cığallıq deyil, bu isman, mən bunu atıba bilmirəm. Yəni, bizə qarşı da, bizim insanlara qarşı da, orada yaşayan soydaşlarımıza qarşı da, girirlər toylara lazım olanda, bir də görsünüz bir siyasi keçir, cəmaatı toyunda sərirlər yerə, başı maskallar. Yəni, bunları eləyə bilirlər bunu. Yəni, biz ona görə bu məsələlərdə, Rusiya ilə münasibətdə səhər bir də gördünüz ki, hansısa bir deyək də belə bir situasiya yetişdi, bizim hansısa bir hərəkətlərimiz Rusiyanın xoşuna gəlmədi. Minlərlə gətirib sərhəddə azərbaycanlıları hamısı orada qanunu yaşamış ki. Qanunsuz yaşayanlar da çoxdur. Onları gətirib sərhəddən ötürəcəklər içəriyə. Yəni, çox problemlər var. Bunların hamısını detallaşdırmaq mümkün deyil. Bu, şimal bölgəmizdə olan ərazilərimizdə onların müəyyən bu və ya digər formada təsirləri var. Bunların hamısını biz bilirik. Ona görə Rusiya ilə biz ehtiyatlı davranmalıyıq. Rusiya Amerika deyil. Heç Fransa da deyil, bizim o sevmədiyimiz, bizi həmişə, belə deyək, qaralayan, bizim əleyhimizə işləyən Fransa da deyil. Rusiya tam bambaşqa bir ölkədir. Onun Ermənistandakı təsirlərinə gəlincə isə, mən deyim, deyim, biz deyirik ki, sərhət yoxdur. Bəli, quru sərhət yoxdur. Ermənistanı Rusiya yaradıbdır. Rusiya bu gün özünə mənəvi haqq verir ki, Ermənistanın üzərində bir ağalıq eləsin. Belə bir obrazlı desək, yəni səni mən yaratmışam, indi sən nətər mənə qarşı çıxa bilərsən bu şəkildə. Və bugün sənin o Zəngəzur dəhlizində də mən dəyənəcəm. Çünki bu insanın sərhədləri mən qoruyuram. Bütün Ermənistan sərhədlərinin hamısını Rusiyanın sərhəd xidməti qoruyur. Yəni, belə deyək də, onların prizmasından yanaşanda, Rusiyanın prizmasından yanaşanda, Rusiyanın özünə bir mənəvi haqq qazandırır. Ki, mən burada olmalıyam. Yəni, Azərbaycanın əlindən o torpaqları alıb mən vermişəm. Bəli, mən vermişəm sənə. Putin dedi də bunu, Kamran bəy. Bunu Putin açıq şəkildə dedi. Dedi, sizin torpaqlarınızı da biz vermişik, paytaxtınızı da biz vermişik. Bunu hər hansı... Amma özündən, cibindən verməyib. Bizim hesabımızı alıb verir. Bizim hesabımızı alıb verir. Bizim torpaqlarımızdan veribdi. Yəni, bunu hər hansı bir Rusiyanın siyasət... Jirinovski desəkdi, məsələn, deyək. Və yaxud da hansı... Hər şeyinizi biz vermişik. Yəni, onlar özlərini Ermənistanın üzərində bir, belə deyək də, onun yaradıcısı kimi, özlərini bir sahib kimi görürlər. Ona görə, bax, bu baskıların hamısı buradan irəli gəlir. Arada bir naşı Quliyyə Şırcına da deyilər. Mən sizlə razıyam o məsələdə ki, burada söhbət tək Paşinyanın Rusiyaya qarşı çıxması ilə bağlı deyil. Bu məsələlərdə o mövqelər.
Bəli, burada Rusiyanın bir praktik olarak təklənibdir. Bütün dünya qalxıb Rusiyaya qarşı. Bütün dünya qalxıb Rusiyaya qarşı. İndi orada bir Cənubi Koreyanın Şimali Koreyanın Rusiyanı dəstəkləməyi ilə məsələ həll olubmu ki Rusiya üçün? Rusiya bugün meydanda təkdir. Və özü də yaxşı rəqəm dedik, 1.7 bu günləri o manatın, rublun devalvasiyasından sonra, qiymətdən düşəndən sonra bu rəqəm düşüb 1.3%. Bu Rusiya bu güclə nə edə bilər ki? Rusiyanın ortasında, orta Rusiyada həyat yoxdur. Rusiyanın bir neçə dənə şəhərlərindən başqa orta Rusiyada həyat yoxdur. Almaniyanın heç mübahisə etmək mümkün deyil. Ona görə bu belə deyək də, bu ayını qıcıqlandırmaq bizə fayda gətirməz. Biz bu prizmadan çıxış edirik. Bu mənim öz fikirlərimdir. Biz bu prizmadan çıxış edirik və düz edirik bu prizmadan çıxış edirik. Və düz siyasət sərgilədik ki, biz onları bu proseslərdə neytrallaşdıra bilib qələbə damğamızı vurduq Qarabağ üzərində. Yəni bütün bunlar hamısı həqiqətdir, gerçəklərdir. Bunları necə dana bilərik? Biz yadınızda var Fransanın keçmiş prezidenti Sarkozy. Mitterrand. Yox, yox. Olan. Jacques Chirac. Bu, axır, bunun öncəki prezidenti... Oland. Sarkozy'ni deyirsiniz, siz? Sarkozy'ni deyirəm, mən Sarkozy'ni deyirəm. Gürcistandakı hadisələr baş verində. Sarkozy özünü ortaya atmasaydı, bir iki saatdan sonra Saakashvili'ni Tbilisi paytaxtında asacaqdılar. O Gürcistandır, orada yani, nə Türkiyə vardı, nə İsrail vardı, yani, nə elə orası yani bu, vardı. Bu belədir də, bunlar bu cürdür, bu gücdür. Amma biz yetərincə, məncə Qənimət Parkında düzəltmişik, orada olan bütün o sınıq, salxaq silahlar da Rusiyanın silahlardır və o paradda da Putin gəlib orada dayanmamışdı, Erdoğan gəlib orada dayanmışdı. Kamran bəy, hamısı sınıq, salxaq deyil də. Yox, mən o demək, mən demək istəyirəm ki, yəni oradakı o sınıq, salxaq hala salınmış silahlar, Rusiyanın silahlarıdır. Təbii ki. Biz Rusiyanın silah bazarına dünyada vurduğumuz zərbəni heç kim vurmadı və biz onun haqqını qışqırmalı deyirik ki, Qənimətlər Parkı oradadır da. Köz qabaq. Biz də olan ki, İraq müharibəsində də zərbə dəymişdi. Təbii. O İraq müharibəsində ki, Amerika tankları ilə Rus tankları üz-üzə gəldi. Orada göründü ki, onların hərbi gücü çox aşağıdır. Bilirsiniz, sizin yanaşmanız bu məsələ, yəni hakimiyyət də sizin kimi yanaşsa, yəni bütün Rusiyanın bu işləri haqqında cəmiyyətə məlumat versə, bu yazılsa, bunlar haqqında deyilsə və bunun ardınca da tutaq ki, Rusiya ilə ehtiyatlı siyasət yürüdülsə, bu başqa. Amma Azərbaycanda Rusiyanın təbliğatı gedir. Azərbaycanda, indi siz deyirsiniz ki, Azərbaycanın müəyyən ərazilərində Rusiyanın təsir imkanları var filan. Bu imkanlar məhdudlaşmır, bu imkanlar artır və bu imkanlar artmasına şərait yaradılır. Burada, məsələn, Amerikada təhsil alan şəxslər, həmin dövlətlərin, Avropa dövlətlərinin agenti elan olunur. Amma Azərbaycanda Rusiyanın çox böyük agentura şəbəkəsinə hər cür şərait yaradılır və onlara qarşı hər hansı bir addımlar da atılır. Bir nəfər həbs olunubdur. Amma bu o da bir tarixi hadisədir ki, rəsmi elan elədilər ki, Rusiyaya. Amma bir nəfər. Arbe, təəssüf ki, bizim adımız sona gəlir. Məsələn, deyək ki, başqa ölkələrə agentlik adı altında həbs olunanların sayı bəzi hallarda, bəzi ölkələrdə minlərlə. Amerika ölkələrdə adı altında hələ kim həbs olunmayıb. Elə bir adda heç kim həbs olmuyor. Əslində o demokratik qüvvələri həbs edərkən elə təxminən... Bu başqa, mən deyirəm, o adı bu cür, adını. Birbaşa o adla adlandırmasalar da hər halda yəni bu aparılan davranışlar elə həbslərdən dərhal sonra Amerikanın, Fransanın və Almaniyanın Xarici İşlər Nazirliyinə səfirlərinin dəvət olunması filan o bu məsələlərə bir işarədir. Təbii. Arif bəy Hacılı, Müsavat Partiyasının başqanı və Fikrət bəy Yusifov. Sabiq Maliyyə Naziri, xoş gəlmişsiniz hər ikinizə dedik və indi sözlərinizi də dinlədik. Təşəkkür edirəm siz iştirak edəyinizə görə. Çox sağ olun, Kəmran bəy. Biz təşəkkür edirik. Baxın, əziz dostlar, burada pres klubda hər kəs öz fikrini azad söyləyir və siz də öz fikirlərinizi azad komentlərdə söyləyin. Çünki Azərbaycan təbii ki, çətinliklər var, bu çətinliklər düzəlməsi üçün biz nəinki fikir çəkirik, nəinki əziyyət çəkirik. Doğrudur, Azərbaycandan düşünən insanların getməsi var, qaçması var. Ən böyük zərbə məncə budur bizim millətimizin gələcəyi üçün. Yəni, düşünən beyinlər ölkəni tərk edib getsə, nə qədər var dövlətimiz də olsa, nə qədər böyük uğurlarımız da olsa, gələcəyimiz o işığa çatmağımız çətin olacaq. Çünki millətin və dövlətin xoşbəxtliyi onun düşünən beyinlərindədir. Gəlin bu düşünən beyinlərə ölkəmizdə şərait yaradaq. O düşünən beyinlər yönetimde olsunlar və
heç bir ölkəyə gedib bizim düşünən insanlarımız bizim gücümüzü və qüdrətimizi başqa ölkələrə xərcləməsinlər. Ki, başqa ölkələr bunu bacarırlar. Bayaq, hər iki bizim qonağımız söylədi ki, Amerikanın tarixi belədir. Amerikanın bütün həyat tərzi və dövlət quruluşu ondan ibarətdir. Yəni, hər kəs Amerikaya gələndə Amerikalı ola bilir. Baxın, bir Jackie Chan gedib Amerikada Amerikalı ola biləcək. Amma Van Dam gəlib Çində Çinli ola bilməyəcək. O quruluşu yarada bilməyib Çin. Və yaxud da bir Bruce Lee gedib Amerikada Amerikalı olacaq. Və yaxud da Schwarzenegger, baxın Schwarzenegger kimdir? Almandır, Avstriyalıdır. Özü də belə, o qədim belə Alman nəsillərinə gələn bir adamdır. O Çində heç vaxt Çinli ola bilməz. Və heç bir nailiyyəti də əldə edə bilməyəcəkdir. Əgər belə bir dövlət varsa, dünyada bütün beyinləri, bax, indi danışdığımız fikir verin, burada kameraları, ekranları, işıqları, əlinizdəki telefonları, Wi-Fi, Facebook-u, bilmirəm, WhatsApp-ı, YouTube-ı, danışdığımız bu platform, bu hamısı Amerikadır. Və bu icadlar hamısı beynin nəticəsindədir. Ən qiymətli məhsul beyindir. O yüzden de biz size müracaat edirik ki, o işaret, like işaret, tıklayın ki daha çok insan dediklerimizi eşitsin. Kanalımıza abone olun ve beynimizi işletin, komentlerimize de fikirlerinizi yazın aziz dostlar. Teşekkürler, Tanrı sizi korusun.